Arçans re losun dostlar. Ə, çoxdan da biz hə, münasibət çəkmirdik. Bəli. Əgər bizi bu studiyada görürsüzsə, deməli səbəb məlum idi. Niyə görə biz <laughs> ə münasibət çəkmirdik? Necəsən? Yaxşiyam. Sənin isə biraz ağrıyırsan. <laughs> <laughs> hə, biraz biraz ağrıyırsan. Komfort zonadan çox aralıqmışam. Ordan <laughs> <laughs> <Doğrundan> ağrıyıram. <laughs> Düzələcəyəm, düzənəcəyəm. Əsas odur ki, əm, həyatında da bir əm, yaxşı bir vərdiş bərpə edirsən və bu ağrılı olmalıdı. Uşaq da dünyaya gələndə ağrılı olur da, amma başqa bir Əlbəttə keçir. Yox, ümumiyyətlə ağrı Ə, sən də sənə öz zəhmətini xatırladır. Sən təsəvvür et ki, məşq edirsən və sən əzələn ağrımır. Ə, və bu ağrı sənə xatırlatır da ki, sən məşq etmisən. Amma belə isə sən artıq gedib bir qida qəbul eləmək istəyəndə, sən desən ki, bir dəqiqə dayanıb, indi bu dəqiqə ayaqlarım ağrıyır. Və mən bunu yesəm, elədim o 1 saat yarımlıq, 1 saatlıq məşq məni tamamilə Nə, hər şeyimiz sıfırlayacaq. Məs məşqimiz sıfırlayacaq. Zəhmətin hədər getmiş olacaq. Bəli. Buna görə buna bir konfort zonasını tərk etmək kimi deməyək də. Bu vərdişlərin, yaxşı vərdişlərin qazanılması deməkdir. Konfort zona hərfi tərcümədə odur ki, sənə hara rahatdısə, hansı konfortun bu özünü çox belə yaxı rahat çərxəvədirsə, rahat hiss edirsənsə, harmoniyada hiss edirsənsə, sən onu niyə tərk edəsən ki? Bir hmm. də var ki, öyrəşdiyin bir yer var. Məsəl üçün sən bu işdə hər gün 5 dənə şapalaq yeyirsən. Sən fikirləşsən ki, mən başqa bir yerə getmək istəmirəm, çünki bilmirəm orada mənə 6 dənə şapalaq verəcəklər, yoxsa 3 dənə şapalaq verəcəklər. <laughs> yəni öyrəkdiyin və sənə belə deyə başqa yerdə qorxu vermir amma burdakı qorxu sənə çox doğma gələn bir yeri tərk etməməkdir. Onda bu fikrinlə çıxış eləsək, Azərbaycan musiqisində bütün musiqilərin toya hesablanması da musiqi üçün komfort zonadadır, yox? Əvvəllər axşam verlişlərinin turalın kopyası olması da radio verilişinin komfort zonasıdır da ya da onların rahatlığıdır. Başqa bir şey? Fatihə oxşur niyəsə. <laughs> o da onun komfort zonasıdır da. Yox. <laughs> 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 Mə məsələ ondan ibarətdir ki, bəzən adam məyilə gəlir. Mənim yenə subyektiv fikrimdir. Bəzən elə şeylər var ki, onu heç düşünməyə ehtiyac qalmır. Çünki sənə qədər düşünüblər. Hazır bir forma veriblər və sən düşünürsən ki, mən niyə görə özümə yeni bir forma kəşf etdim ki, Hmm. Var, ə mə ataq axşam verilişib TK Radioda. Amma mən əminəm ki, əgər kimsə axşam radioda məndən paraleldə ala söhbətkar eləsəydi, o məndən daha məşhur ola bilərdi. Yetər ki, təbii ki, danışdığı mövzu şanlı olsun, olsun, əsaslı olsun, qonaqları maraqlı olsun, özünü deməyə sözü olsun və özünün fikri olsun. Hmm. Amma tutaq ki, indi söhbət qarda belə danışılacaq, yəni biz radioda bunu eləyək, yanaşırsınızsa. Və siz efirə çıxdığınız zaman öz fikrinizi yox, sadəcə ordan-burdan götürdüyünüz Əlidən, Turaldan, Əhmədtdən, Məmmətdən və Vəlidən götürdüyünüz fikri öz fikriniz kimi deyirsinizsə, təbii ki, bu yeni bir uğursuz olacaq və heç kim də bunu etməyəcək. Bəzən bir verilişin uğurlu olmasının səbəbi odur ki, heç kimin risk eləmədiyini bir nəfər öz üzərinə götürür. Yəni ki mən bunu edəcəm. Hı. Edir. Çox uğurlu edir, maraqlı edir. Amma deyir ki, OK, bu etsəsə, bunda maraqlıdırsa, gəl biz də edək. Necə ki bizdə bir küçəylə bizim indi hal-hazırda yeni e çəkiliş e studiyamızın olduğu yerdə hər tində bir dənə aptek var. Yəni bu qədər xəstə varmı? Yox. Amma bu qədər aptek var. Çünki a, o elibsə, içdiyibsə məndə deyim. Aşağı-yuxarı qiymətlər hamısında eynidir amma yekunda e, dövrəyə baxırsan, yəni o pizza kimi bölsək, böyük bir şeyləri də yoxdur. Hmm. Amma məsələn bir küçədə həm biri aptek eləsin, o biri kafeteriya eləsin, biri nə bilim restoran eləsin, çeşid fərqi olsun. Hə, amma apteklərdə aşağı-yuxarı demək olar ki, məhsullar eynidir. Xüsusi bir dərman üçün gedəndə deyirlər ki, OK, falan yerdə, falan kəs o sifariş eləyir. Bir dənə o sifariş eləyir. Məsələn də tapılmayan dərmanların sifarişi üzrə ixtisaslaşan aptek olanda sən yaxşı işləyəcəksən. Amma hamı kimi sən tetrasiklin satacaysansə vəssalamdır. The Comfort Crisis kitabını oxudum. Bir yazıcı psixoloqdur və fikirləşir ki, biz həmişə təhlükə, təhlükə altında yaşamışıq və bu təhlükə altında yaşamaq insan irqini bu qədər sürətli inkişafa gətirib çıxardır və qərar alır ki, getsin Alaskaya, Alaskada ovla məşğul olsun və s. və bütün hesablamalar, ölçümə ölçümlər buna gətirib çıxardır ki, bu adam özünü xoşbəxt hiss eləyir. O biz Təbrizlərdə bir də söz var ki, rahatlıq insan insana ən çox batan rahatlıqdır. İnsanı diskomfort yaradan. Və burada mən bir şey fikirləşdim ki, Doğrudan da biz təhlükə altında olmayanda yaradıcı ola bilmirik. Bizim e, bir yeni yemək tapmaq, yeni ov yeri tapmaq vərdişimiz neçə min ildir ki bitib. Yəni çox sadədir və bədən ona həqiqətən də formalaşa bilmirib. Davamlı bir təhlükə lazımdır. Məsələn, biz baxırıq ki, Finland Finlandlar niyə bu qədər inkişaf eləyiblər? Estonlar niyə bu qədər inkişaf eləyiblər? Adamların konfort zonası yoxdur axı bataqlıq sən demiş. Hmm. Torfdan başqa heç. Azərbaycanlının neft kimi bir konfort zonası var. Gəlir, Allah verir, indi doldurub yerin altını. Bu da götürür, satır, götürür, satır. Hər şey yaşı konfort zonadadır. Bir, yəni bir krizis dalğalandırdı. Həm də bir də dedi ki, "Ambilə gə hmm. dayan, mən, nə bilim, tutumlu davranacam hmm. ya da falan şey niyə var?" Əslində konfort zonadan da çıxmağın ə, Bu kitabda deyir ki, bir neçə ərəfəsi var. Sən birinci konfort zonadasan, amma çıxmalısan. Konfort zonadan, yoxsa konfort zonadan niyə çıxmalıyam ki? Konfortda yaxda? Çıxmalısan. Pis vərdişdən çıxmalısan. Bəlkə pis vərdiş, konfort zon zonadan deyir ki, birinci çıxış, a, yeni vərdiş zonasına keçittir. Hədə pis vərdişdən yeni vərdişə verdiş, keçir. Ordan sonra gələn zona, a, öyrənmə zonasıdır. Hı -hı. Məsələn, mən də özümdə tətbiq eləyəndə görürəm də, mən əz e, az yatmaq ya da idman etməmək vərdişindən uzaqlaşanda gəldim, çıxdım e, çət bir vərdiş öyrənməyə. Amma az yatmaq e Amma bunun növbəti etabı nədir? Növbəti etabı öyrənmə etabı idi. Amma az yatmaq sənin konfortun değildi. Sənə çox böyük narahat diskonfort verir. Amma gecə ayaq qalmaq mənim konfortumdur da. Mən onda rahat hiss elirəm axı özümü. Okay. Yaxşı. Ya tortlanan Amma sən bədənin üçün e, rahatsız edirmi? Zəngin su içmə, sənin üçün komfort zonası deyildi. O mənim üçün məmnunluq hormonundu, da, endorfin idi, belə buş partladırdı və mənim məmnunluq verdi, çünki mən stressdə idim <hülüyor> və stressli bədən daha çox şəkər tələb eləyir və sən şəkəri təbii yoluna ala bilmədiyinə görə daha tez olan nə idi, ona müraciət edirsən <hülüyor> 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 və sənə bir endorfin fışqırır və həmişə bu mənə azlıq təş, məsələn, əvvəl mənim şirin çayımda 3 ə qaşıq ə, şəkər tozu olurdusa, sonra o 5-6 artıq 8-ə qalxmışdı bu arada. Niyə yoxdur? Yəni çünki mən o xoşbə, sonra mən anladım ki, o dediyin öyrənmək məsələsi əslində sən endorfini tam başqa şeylərdən xoşbəxt olursan. Həyatda başqa şeylərdən xoşbəxt ola bilərsən. Bəli. Onla tapandan sonra sən o şəkəri mənə dinləyici yazmışdı ki, nə bilim Amerikada 80 il idi yaşayırlar, Azərbaycanda 76 il idi yaşayırlar. OK idi, yəni bu nə, Amerikan sayın Azərbaycan sayı bir deyil. Burada bir rəqəm şeyi var, amma nə, bütün, bütün o şəkərdən daha çox səhiyyə sisteminin və yes. səhə sisteminin daha keyfiyyətli olması yeah. və üstəgəl insanlar daha çox şəhər ətrafında yaşayırlar, şəhər içərisində daha çox piyada getməyə çalışırlar. üstəgəl şeyi Amerika idman Ə, millətidir. O dillərə spativnaya natsiya rus terminlə desək, idmançı millətidir. Səhərlər qaçanları var, nə bilim konfu ilə məşğul olan çinliləri var və sairə-və-sairə. Baxtları yəni, böyüdü, ağaç çeşidi çoxdur. Əla adamlar yəni, olimpiyada da həmişə orada faktor çoxdu da, yəni. Mən on, onu görüş eləmirəm. O öyrənmə zonasına keçənlər nə olur? Öyrənmə zonasını da uğurla keçəndə böyümə zonasına keçir, keçirsən, Hı -hı. growth zone. Hı -hı. İnkişaf zonası. Sən indi hardasın? Mən bəzi şeylərdə learning zondayam. Mm -hmm. Onlar da özüm üçün belə nöqtə-nöqtədir. Amma bəzi şeylərdə komfort zonasından belə çıxış ərafəsindəyəm. Məsələn, idman mm -hmm. bu ağrı <laughs> sən demiş. Ceyran balası kimi dizlərin titrəməyi. Əslində judit Berberik ə iki dəfə konfort zonalarının tərk edilməsi ilə bağlı kitab yazıb. Danger in the Comfort Zone, konfort zonasının təhlükəsi haqqında. Amma bu 80-70-ci illərdə yazılmış kitab. Əslində ə, biznes sferoya və biznes sahibləri üçün ünvanlanmış bir kitabdır ki, hazır maaşa işləyən mən bunu yerəsəm də 50 manat 50 dollar olacaq. -mə Elə məsələn də 50 dolları alacam və özünü konfor zonada hiss edən əməkdaşlarının konfor zonasının dəyişməsi ilə bağlı olan bir məsələ. Yəni ilk dəfə bu Judith xanımın kitabında bu məsələ keçir ki, mən, bəzən olur məktəbdə oxuyanda müəllimlər deyirlər ki, eş, mən sənə bu dərsi desəm də maaşım alaram. Deməsəm də maaşım alar. Ona görəsə mənə qulaq as, belə əgər sənə dərs deyirəmsə, sən mənə qulaq as. O sənə dəst deməyə də bilərəm. Mən minnət də qoyuram. Al bu ki sənin işin müəllimçisən, müəllim. Sonra müəllimə şikayət edir ki, bizim ölkəmizdə yaxşı memar yoxdur, yaxşı həkim yoxdur. Hə. <laughs> <laughs> Getdim həkimə, mənə yaxşı baxdılar da. O da deyir ki, qardaş, mən səni baxsam da, ya, maaşım alacağam, baxmasam da həkim bə kimi maaşım alacağam. Sən də sən kimi müəllimlərin böyüttüyü uşaqlar. Ayso, yəni səhv diaqnoz qoyur. Hə. <laughs> bu hamsa bir zəncirvari bir-birinə bağlıdır. Məsələn, tutaq ki, elə həkim var ki, onun konfor zonası özünün rahatlıq hiss etdiyi yer dövlət xəstəxanasıdır deyir. Mən zətn 5 xəstəyə də baxsam 300 manat mələram, 15 xəstəyə də baxsam 300 manat mələram, onansa belə 300 manatımı rahat olan şey eləyim. El adam var deyir ki, yox mən məsələn də bir növbəsi dövlət xəstəxanasındadır, növbəti növbəsini alır, özəl xəstəxanaya gedir, orada qəbul eləyir. Daha çoxu özəldə qazanır. Hı. Yəni bu baxımdan insan biraz biz insanlar nə deyə bilərik? Konfor zonunuzu tərk edin demək bu bütün bu masterclasslarda, coachların danışıqlarında tərk edin, tərk edin, tərk edin. Hı -hı. Əsas suallardan biri odur da, mənə rahatdır. Mən 5 nəfərə də baxıram, 200 manat maaş alıram da. Niyə tərk edim ki? Məncə burada açar söz ondan ibarətdir ki, tərk edə biləcəyin bir şey varsa, o da pis vərdişlərindir. Yəni pis vərdişlərin sənə yaratdığı ə, o zonadan çıxmalısan. Yəni ə, tutaq ki, bir şey sənə artıq çəki yaradırsa, bir şey səni yalnız qidadan asıl edirsə, səndə yalnız istehlakçı ruhu yaradırsa, ancaq tükətdim, tükətdim, tükətim. Sən ondan dəyişməyə, nəsə istehsal et. Həyatın üçün nəsə yarat. O Einsteinin bir sözü var, deyir, insan ə, öyrənmədiyi zaman ölür. Yəni hər gün öyrənmədə olmalısan. Sən bunu həmişə öyrənməlisən. Həmişə Yeni bir şeylərin dadına baxmamsan. Yeni de şey dedikdə bu pis vərdişlərdən söhbət gedir. Yer kəs üz istərim. Yer kəs totsun qanunu var. Çətinlik artdıqca performans aşağı düşəcək. Hı -hı. Yəni çətinliyi də e, yəni mən bu gün işdən çıxdım. 300 manatımı istəmirəm. Gedirəm startaper olacam, amma kod da bilmirəm. E, Dediğin anda sən yenə performansın aşağı düşəcək də sən ölçülü formada çətinləşdirməlisən bunu. Əgər sənə düşünürsən, bu mərhələli olmalı idi, yoxsa biz şəkəri mərhələli buraxmaq lazımdı, yoxsa belə dağ deyimə lazım idi ki, getdi. Amma mən onu başa düşmürəm. Məsələn, mənim düşdü vərdişim, mən onu mərhələli azatmağa çalışdım, olmadı. O bir dəfələ. Amma 3 il olar, 3 il əvvəl bir dəfəlik. Sadəcə bir səhər dedim ki, bitdi. Şəkər belədir ki, siz şəkəri bu gün istifadə etməsəz, sizin bədəninizdə birdən boşluq yarar. Bədən bunu istəyir. Və səni kriza salır. Şəkər krizi deyirlər. Narkomanlardakı kimi, lomka gəlir. O. Oh. Konkret narkomanlardakı kimi. Çünki indi artıq o məsələ dünyada müzakirə olunur ki, şəkər narkotika bərabər tutulsun və o dozanın aşılmaması ilə bağlı konkret e, şeylər olsa da, onu kont kontrol edə bilmək mümkün olmur. Yəni adam üstə, "A bal nə üçün yatırsan üstündə 200 qram psoktopla?" Yəni absürd oxşur da, düzdür? Um... <laughs> əsəf etmirəm. bu qəzmətdən gənc çıxıb. ümoxสะlə <laughs> 2000-dəki <göstərir, gülüyor> vətəndaş falan ki az ovla gənc cildə istehlakdan qabandı. artıq yarım kilo qənt tapılıb. oradan <laughs> kəllə qəncə. <gənd> <laughs> bizə belə-belədi yalan qalandı. absurd görünür də, düzdür. ona görə bu insanların özünə bıraxlmalı və <laughs> təbii ki təbliğat, təşviqat, maarifləndirmənin olmalıdır. Ə, sən də şəkər krizi yaranırsa, əsəbi olursan, hər şey dağıdirsən, səninə görə bir də nə Ə, nəsə ağzı atmağa çalışmalısan. Ona görə bunu təbii ə, şəkərlərlə əvəz eləmək daha doğru olur. Bu kiçmiş ola bilər, bu meyvə ola bilər, bu banan ola bilər, ə, bu bal ola bilər, balı həyatımıza daxil eləmək, bu təbii şokolad ola bilər. Hə, hmm. bizsə hansı şə şəkərə gedirik? Biz daha ucuz şəkər alırıq dəhat hiss, məsələn, tor ferment tə şəkərə. Hə? A, isə o şeydir. Biz zaten bizim yediğimiz hər bir şey şəkərə çevrilir də. Amma şəkərin gündəlik dozası var. Ona görə bu məsələləri qeyd etmək, yəni mən bu gün nə yeyəcəm, nə yediyim, planlamaq, spontan qidalanmamaq planlı qidalanmaq burada önəmlidir. Ölçmək önəm. lazımdır. Ölçməlisən ki, idarə edəsən. İdarə edə biləsən. Sən biləsən ki, nə yeyirsən. Məsələn, dünən nə yediyimi özündə bir təsəvvür edirəm. Mən dünən nə yeymişəm. O adam var deyir ki, dün günorta yığıma axşam yadımdan çıxıb. Ha nə də yadımdan çıxıb. Nə yeyirsən ki sən belə. <laughs> yəni, bu qidalanma məsələsində biz özümüzü çox rahatdı da. Yəni sən girirsən şeyə, marketə. Burada müxtəlif cür aburcuburlar var. Məsələn, bir dənə ə piroş nə ola bilərsən, bir dənə balar nə bilim, peraşqalarsan, təndir çörəyi belə havada soyuqdur, yağışlı havada daha çox isti şeylərin satıldığıdır. Nəmgədəy xəngələ çox böyük şəkər dozasıdır. Şəkər deyəndə təkcə şəkər tozu nəzərdə tutulmur. Qida hansı ki qanımızda şəkərə çevrilir və onun həzm olmasa mən nə vaxt yeyirəm bunu? Günün birinci yarısında yesəm nə təsir olacaq, günün ikinci yarısında nə təsir olacaq? Mütləq bu dəyişməli də. Şekspirin bir sözün səhatmişdi mən ki bədəni gözəlləşdirən zehindir, beyindir. Yəni beyin dəyişməlidir də ki, Atatürk demişdir ki, sağlam kafa sağlam vücudda bulunur. Hıh. -hı. Sağlam bədəndə sağlam ruhlar. Bəli. O Nizamə Gəncəvidə də belə bir e, söz var. Birincisi amma ruh dəyişməlidir də. O bilirsən necədir? Yəni Yaxsa burada paralleldir. Məsələ motivasiya ilə bağlı deyilən şey budur ki, biz gözləyirik ki, motivasiyam olsun, gedim idmana motivasiya hormonları hı. var, müxtəlif, indi qarışır ortaya bir kokteyl kimi verilirlər. Bu motivasiya hormonları ə, əslində idmana sən gedəndə ifraz olunmağa başlayır. Hı -hı. Sən getməmiş ifraz olunmur ki, hı -hı. sən idmana gedəsən. İzah eləyə bildim. E, yəni hı -hı. biz bu gedişatı səhv bilirik. E, Məhəllə ger ki, düşüncə dəyişməlidir. Zehin dəyişəndə bədən gözəlləşir ə e, bu idmançıların sakit olması kimi də. Deməli, ə, belə bir kitab var, çox maraqlı bir kitabdır. Əvvəllər bunun bir bestseler də vardı. Tina Siliqin kitabı idi. Rus dilində mən oxuyuram kitabları. Niyə nə, nə üçün bunu mənə 20 yaşında demədilər? Почему никто не рассказал мне это в 20? ə özünü bu dünyada axtarmağın ə, özünü bu dünyada intensiv axtarış Tina Siliq-in kitabı var. Məs o dediyimiz Tina Siliq elmlər namizədidir və nevroloqdur. Mm -hmm. Stanford ə, bitirib və ə, sahibkarlıq innovasiya üzrə Stanford Universitetində dərsləyir və Əm bununla bağlı ə, özünü yarat Zelosy bes Zelos sebya sam kitabının müəllifidir. Və bu kitabda maraqlı bir şey var. Deyir ki, ə, 5 dolların olmaqla və 2 saat vaxtın olmaqla necə pul qazana bilərsən. Nəyiniblər? Stanford Universitetinə öz tə təlimə vaxtı 5 dollar verib və deyib ki, burada komanda bölürlər. 5 dollar paylandan sonra cəmi məbləğ olub 600 dollar. Və 5 dollar investəsisən qazanan komanda 600 dollar pul qazanıb və 4000 faiz burada artış olub. Və bunu necə edirlər? Onun artışmasına eləyir kitabın özündə. Yəni biz özümüzü dəyişmək üçün imkanlarımızı qiymətləndirməliyik. Yəni mən dəyişmək istəyirəm. Bəzən deyirlər ki, motivasiya boş şeydir, motivasiya heç bir şey vermir. A, motivasiya olur və keçir. Olub keçən motivasiya deyil. Yəni mən sənə deyirəm ki, bax bu gün idman eləmək lazımdır. Gəlin gedək, sağlam qidalanaq və s. Amma mən sənə dedim, "Burda sənin artıq özrün a, verdiyin qərar çox önəmlidir. Sən istəyirsənmi bunu? Sən bunu həyatında istəyirsənmi?" Bir çox şeylər ə insanın sevgisizliyindən qaynaqlanır. Oxumamışdım o kitabı, sonra Libravt-da olanda aldım. İnsanı yaşadan nədir? Lev Tolstoy. Ə ox oxumamışdım o kitabı. Tuturam oxudum. Orada bir hekayə var. Sonda belədir, insanı yaşadan sevgidir. Tanrı sevginin özüdür bir səhnə var orada. Deməli, kişinin evinə elbi ki küçədə bir çılpaq bir gənci görür, donur. Bunun heç nəyi olmur əlində. Gənci evinə gətirir. Əsər boyu, yəni hekayədə məlum olur ki, bu tanrı tərəfindən cəzalandırılmış bir mələkdir. Ha, hə, nəysə belə bir səhnə var. Orda bir bayar gəlir, deyir ki, mən bilirəm ki, burada sizə yaxşı çəkmə tikirsiniz. Mənə belə bir çəkmə tikirsiniz ki, bu da dəridir, yüksək keyfiyyətli dəridir. Bu bir lərzində cırılmasın, əyilməsin, körlanmasın. Əgər bir lərzində cırılmasa, köhnəlməsə, əyilməsə, mən sənə əlavə 10 rubl də verəcəm 1 ildən sonra. Mhm. Və ə, belə deyəndə mələk amma indi bizim insan kimi gördüyümüz qəhrəman Onun üçün çarıx tikməyə başlayır, başmaq tikməyə başlayır, amma ə, uzun boğaz tikmir. Ustası, yəni onu evə götürən adam deyir ki, niyə belə edirsən axı da? Bax, o bizə dedi ki, bizə şey lazımdı. Bu zaman məlum xəbər gəlir ki, həmin bayar artıq ölüb. Yəni iş, şey sifarişi verdikdən 40 dəqiqə sonra ölüb. Hmm. Onu artıq basdırmaq başmaq lazımdır. Çünki bu mələk olduğuna görə onun çinində ölüm mələyinin olduğunu görür. Və deyir ki, bu adam Yarım saat sonra öləcəyini bilmədən ki insanlar bunu bilmirlər. Bir ilin dərdini çəkir. Ki bu birlərində cırılmasın, qırılmasın vəsair vəsairə də. Halbuki həmin vaxt ərzində çox belə şey davranır onların. Təkəbbürlü davranır, təhqir edir, ağzlarını əyr vəsair vəsairə. Çünki içində bir sevgisi yox idi da. Yəni o sevgi ilə, hörmət və sevgi ilə yanaşsaydı qarşıdakı ustada bəlkə də Allah onun ömrünü uzadacaqdı, yəni. Bu hekayənin mahiyyəti ondan ibarətdir. İki insanın yaşadığı sevgidir. Yəni bizsənə çox mən, e, mən motivasiyaya inanan insanam. Yəni ki, motivasiya olunursan, mən bunu edəcəm, amma mən bunu etmək üçün bir sevgim olmalıdır. Yəni sən mənə deyə bilməzsən ki, Tural mənə motivasiya edim, gəl şey eləyək. Gələ binat tikək. Sən məni buna digərsən, mən motivasiya olmazam, çünki mən binat tikməyə sevgim yoxdur. Ha, i̇ngilislər demiş, passion olmalıdır. Ha, sevgi və Allah mövzusuna toxundun. Eee, beynimdə bir sual saxlamışdım ki, bu mövzunu danışsaq sənə deyim. Din konfort zonadıdır. Əla sualdır. Ah, mən getdərəm. Ə, dində olanı belə bilirsən də. Sən məyin dəyişlərini kayda salarsan, çərçivəyə salırsan, ibadət edirsən, dua edirsən. Hər şeyi bir xilaskarın öhdəsinə buraxırsan, rahat olursan. Bu bütün dinlərdə belədir. Mütləq İslamda deyil. Xristianlıqda da belədir. Bəli. Budizmdə də belədir, Yudayizmdə <coughs> də belədir. Amma Yudayizmdə biraz fərqlidir, onu da deyim sənə. Ki bir xilaskar də o xilaskar gələcəyi hamzı bu beladan qurtaracaq. Və biz bəzən mən valideynlərimlə, belə yaxın, məndən yaxşı böyü insanlarla bu barədə söhbət eləyəndə birinci məqam onda şey olur ki, deyirlər ki, Allah belə yazıb da, nə edə bilərik? Razılaşır. Mənim ki, ə, axı biraz ikitrelik yaranır. Bununla bağlı oxuyurdum elə bu günlərdə. Orda ıblislə e, insanın, yəni ıblis simasına girmiş e, insanla digərinin bir arasında bir dialoq keçir və bu dialoqda onların arasında bir ziddiyyət yaranır deyir. Əgər bu qismətdisə. Ondusa buna görə niyə cəzə alarsan? Əgər bu qismətdisə. Bu qismət sən bu günah etməyin sənin qismətindisə. Sən buna görə niyə cəzə alırsan? Mən bir dəfə şeirdə yazmışam, yazmışdım ki ə, alın yazım yazılıbsa, axirətdə bu nəyin sorğusu? Bura gəldik. Hə, çünki ə, insan hürdür. Sonuna qədər qərar vermək səndədir. Biz ə, çox paylaşılır biz, bizdən ostad Viktor Frankl. Allah Allah səni inanmağı maraqlandırmır, Allah səni necə insan olmağı maraqlandırır soçuşa bikilər çox paxılanır o isə. Bu Viktor Frankl'ın sözüdür. Çünki həqiqətən də biz necə insanı önəmlidir. Biz nədirik? Biz Azərbaycan da bir çox dələduzluq əməllərinin arxasında din pərdəsi altına gizlənən insanlar var. Onlar müqaviləyə bağlamırlar. Deyirlər, mən Həciyəm, mən Məşədiyəm, mən Kərbəlaıyam. Sözüm keçərlidir. Bəzi adamlar da okey, bəzi söz pisür müqavilədən əhəmiylidir. ə prizmasından yanaşaraq ki, əvəllər belə olub Azərbaycan da e, yanaşır, amma orada böyük bir dələdüzlüyü rəqəmlərə çıxanda məlum olur ki, o, heç bir ortudu müqavilə yoxdur. Adamı sadəcə sözünə inanıblar. Hə, sən ibadət edirsən, gözləsən bir xülasə edici olacaq. Hər şeyi buraxırsan onun öhtəsinə, deyirsən ki, hə, belə də gedir. Rahat sözün açığı ə o cür düşünmək rahatdır amma həm də bunun bir əks tərəfi də var. sən nə qədər səmimisən ibadətində. əsas məsələlərdən biri budur. nə qədər səmimisən? yəni nə qədər yardım seversən, nə qədər mərhəmətlisən. azımı görmüşük ki bu mərhəmət inancı olmalıdırmı? Necə? Yəni mərhəmətin bir din başlığı olmalımdır? Yox. Dindar adam mərhəmətlidir. Şeyi yoxdur, qaydası yoxdur. Adam ateistdirsə mərhəmətsizdir. Bu da yoxdur. Ha. Nə hmm. bizdə şey var da, ateist, buynuzlu ateistlər. Bizdə ateist. Ha, Amma ateist biz bir şey də var, fəlsəfədə o keçidi aqnostizm deyirlər də. Mən bilmirəm var yoxsa yox. Onu aqnostizmdir. Richard Dawkins də, e, Dawkins də özünə aqnostik deyir. Hı -hı. Bilmirəm, ora da mən biraz belə oxuduqca qarşı çıxıram. Məyə gəlir ki, ortada da yenə bir e, axtarıram, axtarizm, nə bilim, nə sə qoy da adını onun. O da olmalıdı. Va Sambrero galaktikası var. Hı -hı. Dünən <laughs> yox, bu gün səhər e, Hubble-dan çəkilmiş şəkilinə <laughs> baxıram. Aa, mən ona baxıram, orada bir düzəni var, bir nizam var. Bir belə dayanır sombrero kimidir. Təsəvvür etsəniz, burdan Hubble şəkilini, heç bir şey bu tərəfə çıxmır, heç bir şey bu tərəfə çıxmır. Tüp və düzdür, bir nizamı var da bu. Bu təsadüfən ola bilməz. Mən ona baxıram və inanıram ki, bu təsadüfən deyil və bunu bir yaradan var, bunu nizamlı qoyan var. Necə istəyirsiniz deyə bilərsiniz adına. Mən Allah deyirəm. Sən başqa Bu bir şey server otağında ola bilər, alqoritmində ola bilər. Elon hə? Musk ona inanır məsələn sağda. So, <laughs> yəni mən ona ad vermirəm. Çünki nəyin yekunda necə olacağını insan nizamlayıcı məsələsini. A, niyə o düyməni basan var? <laughs> mən ona inanıram. Mənim belə bir sonsuz inancım var da. Amma atheist, agnostic, deistdi və sər və sər insanlar insanlar bölünmür də. Var pis insanlar və yaxşı insanlar. Və salam. Mən insanlara artıq inanan və inanmayana bölmürəm. Var yaxşı insanlar. Var pis insanlar. Mənim üçün bölücü budur. Pis insanlar isə özü də mənim nisbətimdə pisdir. Amma sənin nisbətinə o çox yaxşı insan ola bilər. Bu mənim qiymətləndirmə şkalama uyğun olaraq, qiymətləndirmə faktoru uyğun olaraq bu pisdir. Amma yekdiliklə hamının pis diyi şəxslər var. Seksual manyaklar, pedofillər, heyvanlara qarşı a, pis davrananlar nə mə adam yeyənlər və s. Yəni <laughs> mən bağışlayın belə yeri düzəldirəm. Bir verlişli təzə studiyadır. Ay sonra onu tapa bilmirəm. Hazırda yerimi tapa bilmirəm. Nə qədər dəyişdim yerimi. <laughs> yəni mütləq pis olan insanlar var, amma ki dediyimiz, amma ümumilikdə bizim məişətdə dediyimiz pis insanlar və s. Tutaq ki, birinin idarə etməsinə görə pis deyirik, amma yekunda biz ə qiymətləndirə görürük ki gör kardaş bu bəlkə də belə idarə etməsəydi onun belə bir biznesi hmm. olmazdı. Türk Yaşıl Çamının bu ə, bütün pis rollarda olan aktyoru ki var, adı hmm. yadımdan çıxdı o hmm. bığılı hündür boylu kişi. O səhnəyə çıxanda bir videosu var YouTube-da mütləq onu tapsınlar. Butulka Tullu yollar səhnəyə. Adam gedib mükafat alsın. Hə. O qədər yaxşı canlandırır ki, və orada da çıxır Kemal Sunal gəlir səhnəyə Aha. ki atmayın. Hı. Və bu adam qayıdır ki, sizin bu butulkalarınız mənim üçün böyük bir qurur mənbəyidir. Görmən necə rolumu yaxşı oynamışam ki, Hı. siz hələ də deyə bilərsiniz ki, mən pis adamam. Bu adam öləndən sonra bəlli oldu ki, onun həyat yoldaşı ölüb. Bu gedirmiş saatlarla çəkiliş zonasına, sonra qaçaqaçda, qaçaqaç evə gəlirmiş ki, yetim uşaqlarını böyütsün Hı. və nə qədər xeyriyyəçi adam olub. Amma biz ekranda gördüyümüz də gördüyümüz o pisdir. Məlik Dadaşov Fəryad filmində erməni komandir rolu oynayır. Bir gün küçədə gedəndə bir adamla gəlib öpüb şey elmiş. Adı nədir? Üzünə tüpürürmü? Oh. Allah rahmet eləsin ona. Təhqir edirmiş. Bu artıq onu göstərir ki, çünki o oynadığı rol çox riskli rol, amma həqiqətən də çox super rol <laughs> idi. <laughs> amma <riskli> super rol idi. Dadaş, Allah rahmet eləsin. Yəni Azərbaycan film şeyində Fəryad filmində. Fəryad filmində. Film. Hə. Azərbaycan film tarixində, yəni o ə, erməni rolunu belə erməni komandir, adamda o düşmənə qarşı bir nifrət ə, yaradan obrazı ə, ona yaxşı oynadı və ona nifrət, yəni həqiqətən desəm pis rol ilə oynayırsan ki, ə, səni nifrət elirlər də. Amma antiqəhrəmanların da sevilməsi olur da. Məsələn, o sonuncu Jokerdə biz antiqəhrəmanı tərəfinə saxlayırdıq, tərəfinə saxlayırdıq. Sanki göstərdilər ki, niyə belə oldu. Əslində pisini də göstərmək lazımdır ki, pisliyini niyə elədi. Netflixin ssenarilərində çox istifadə olunan şey idi, bir pisin də bioqrafiyasını, onu niyə pis olduğuna gətirib çıxarddılar. Düzdür, burada həttaşı onlar bir dəfə səndən danışmışdıq. Bizdən pedofiləri də başa düşməyimizi ya Hı. da cinayətkarları da başa düşməyimizi isteyirlər. Eee mən düşünürəm ki başa düşməsəydilər amma məsələn You serialı var. Hə. You serialında adam dağıdır, hamını öldürür raz qala. Amma Hı. bir yerdən sonra başa düşürsən bunu. Məsələn 3-cü sezonda dəhşət idi də öz oğlunu aldı qucağına, qayıtdı ki mən tapdım mənim problemim nədi. Mənim connection, bağlantı problemim var. Mən oğluma da bağlana bilmirəm. Ya da Dexter. Mhm. Hmm. Dexter. Sağlamadamdım, yəni yıbıçmaya gedirsən Dexter-ınə <laughs> <laughs> yox. Yox. <laughs> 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 Amma necə tərəfini saxlayırsan və istəyirsən ki, bu adam qaçsın tamamilə olaraq. Present Break. Çeyidi hmm. mi? Yox. Lost, <gülüyor> <gülüyor> Lost serialındakı o şeylər indi yaddaşından hmm. keçir. Nə baxırsan, çoxdan da kino tövsiyəsi vermirsən. <laughs> ə indi baxıram, Westworld-a baxıram. Hə, yaxşıdır. Dəş Nolanın qardaşı hə. Dəhşət bir şeydir Westworld. Nolanın qardaşıdır şeyin, onun yazan. Hə, qardaşıdır. Qardaşıdır səhvəməmsə, hə. Prestige, Aha. Interstellar, Interstellar, sonra nələri çəkib Nolan? A şeyin özü Batman. Re Batman və ha. Inception, hə. İndi bir də məqam var. Deyir ki, o Westworld-də <laughs> Westworld-də, <-da>. hə? <laughs> <laughs> səndə bir daha şüphe yaranır da. Sən deyirsən ki, maşınların qiyamı baş verə bilər. Yəni maşınların artıq hissiyyatı yaranır. Turing testi var ya, deyir ki, ə, real insandan Bəl. botun yoxlayırıq və əgər botun cavabını seçə bilməsən ki, bu hansı botdur və ya hansı insandır. Biz ona canlı, artıq biz bilmədik Bəl. ki, bu canlı Bəl. deyə bilərik. Okei, okay, Turing testinin özünün də bir ə, mənfi tərəfi var. Alqoritm in atası da. Turing. Bəli, bəli. Onun haqqında yeri gəlmiş kən film də var. Baxa bilərsiniz baxmayaraq ki ikinci nümunə maribəsindim qələbiyyətdə rol olayan insanlardan biridir amma cinsi orientasiyasına görə təziqlərə qalib və disna xəstəliyindən ölü. Hə, Turing testinin nən yol açıxaraq baxanda fikirləşsən ki nə vaxtsa onların bir hissi yarana bilər çünki o saniyələr çərçivəsində hər şeyi öyrənir və bir maşın qiyamır. Birinci mövsümü bitirmişəm, indi ikinci mövsümü başlayıram. Eyfariya biraz baxdım amma əsəbləşirəm çünki düz o əslində baxmaq lazımdır nəyə görə yeniyetməni anlamaq üçün 14 yaşında oğlum var və nə hiss elədiyini, hara istiqamətləndiyini, nə boşluqlara düşə biləcəyini görmək üçün o serial köməklidir Eyfariya. Sora Tehran 2-ci mövsüm başladı Apple TV Plus-da. Yəni adamlar Tehran'a getmədən Tehranı necə yaradıblar filmdə? Mən tuta bilmirəm onu harda çəkiblər. Hmm. Filmin bəstəkarı yerə gəmişkən Mark Eliyahudu. Oo. Kamançadan yağır. Kamançadan da ərza kamança ilə şey eliblər. Bu arada mən İlber Ortaylı'nın kitabını oxuyandan sonra da ətrafıma çox tövsiyə eləyirəm. Tehran, Şiraz, İsfahan düz yanımızdadır. Burda ora getmək heç nədir. Mən Şirazsa getmək lazımdır. Gedib gəzmək lazımdır. Hə, sadəcə mən İsrailə də getmək istəyirəm deyə. <gülüyor> Getmə. Getmə. <laughs> <laughs> mən heç birinə gedə bilmirəm, ha. Çünki birinə getsəm o birinə <laughs> gedə bilməyəcəm. Ona görə hələ ki ə, müəyyən qədər belə deyək də o buzların əriməsini gözləmək istəyirəm, amma nə zaman əriyəcəkmi? Alaska böyük ehtimalla daha tez əriyəcək. Hə. Ki, <laughs> bəlkə də xalqların özü üçün seçdiyi müqəddərat belə onların bir konfort zonasıdır. Belə rahatdı. Yəni bir xalq bir ə, rejimi ə, nə zaman devirir? Ona o rahat olmadı. Məsələn, İslam inqilabı dediyimiz şahın devrilməsi və Xumeyninin hakimiyyətə gəlməsi insanların o cür yaşamaq istəməməyinin göstəricisidir. Bəli. Bizə çox bəhbəhli görsəniz Pəhlevi rejimi. Hə, hə. Çox bəhbəhli olmuyor bax. Mən sizə deyim ki, sonuncu qonaqlıqları ki var idi onların, o onun Amerika. son karteri yerdə otuzdurduğu, son onları. damlası olur onun. Bəli. Yəni çoxsadə Təbrizdə öldürdüyü milyonlarla adamı sadəcə araşdırsınlar. Sif. O bir vəziri vardı, vəzir adı nə idi? Falan dövlət. Bir dənə, bir dənə vəziri var idi onun. Çox amansız bir vəzir idi. Baş nazir, belə deyək, İranın baş naziri ə, yəni bu son damla oldu. Ə, tutaq ki, millət ağcından öləndə. Bəli, çox böyük, böyük bir oğluna ə, tac qoyma keçirdi. Ha, hə, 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 qonaqlıqlar verildi. Yeri gəlmiş ki, bununla bağlı bir yəqin ki, biz bir video eləyərik ki, necə hmm. oldu? Çünki hər bir proses baş verəndə onun bir alt səbəbləri var. Necə oldu ki, müasir ə, filmlər çəkən, müasir təhsil verən bir yerdə birdən-birə o Fransa da yaşayan o muhacirətə getmiş bir şəxs, Fransa da ola ola, bəs indi inqilab olur, o sonra gəlir. O gəlir inqilabı eləmir. Bə. İnqilab qalib gəlir də. Halbuki ordu onun tərəf, şahın tərəfində olmalı idi. Bəs bu məsələdə, eee, indi deyirlər ki, məsələn, bu taqilab indi inqilab siyasi şeylərə keçsə, məsələn, Rusiyada baş verən proseslər Ukrayna ilə müharibədə filanda. Niyə belədir də? Yəni 150 milyonluq xalq, deməli onlara o rahatdır. O deyir, necə olur ki, onlar inanırlar televiziyada olanlara. Və yenə onların interneti də var, onların xarici saytlara çıxışları da var, amma onlara o rahatdır. Onlara o rahatdır. Yəni ona rahatdır ki, pəncərəsi qırıq olsun, arxasından külək gəlsin, amma o Biz bütün dünyaya qarşı qarşıyıq və bütün dünyaya savaşıırıq və sonda qalib gələcəyik. 9 mayda qalib gəldiyimiz kimi faşizmə şeyinə inanmaq ona rahatdır. Bilmirəm niyə. A, bununla bağlı Liviya Fan filmi var. Ə, Serebrenikov baş rolda çəkilib, rusların çəkdiği çox yaxşı filmdir. O filmdə Rusiya reallığı insanları göstərilir. Əgər biz ə, qonşularımızı yaxşı tanımaq istəyirsə, onların sadəcə filmlərinə baxsaq, biz biləcəyik. Hmm. İndi biz ə, başqa buraxılışlar da edirik. İndi orada da toxunmaq toxunacağıq. Məsələn, kitab tövsiyələrimizdə, daha doğrusu, da kitab icmallarımıza və s. Ə, ə, hər bir ölkənin ə, tarixi keçdiyi ə, tarixi yol O, xalqın formalaşmasına gətirib hə. çıxarır. Yəni onlara bu rahat idi. Harda narahattdsa, onlar çevirlər. Yəni ə, biz başqa xalqların yerinə məncə narahat olmamalıyıq. Biz hərə özünü düşünsə daha yaxşı olar. Və bu gün mən özümün ən yaxşı versiyam olmaq üçün nə etmişəm. Yeri gəmişkən çox maraqlı bir kitabdır. Ə 2 milyondan çox. Deməli, ə, satışı olub 2 milyondan çox. Ə, deməli, Marshall Goldswin və Mark Reiterin Triggerlər kitabıdır? Mükəşəm kitabdır. Ə verdişlərinin formalaşdırmaq və xarakterini möhkəmlətmək üçün olan bir kitabdır. 30 çox dildə kitab. çap olunmuş bir kitabdır. Toxumuş, oxumuş. oxumuş, oxumuş. Hə. Çox e, yaxşı. Növbəti bir kitab tövsiyə etsən. Yəni biz məsələn, məsələn adamlar var. Bu, bu yaxınlarda green cardın cavabı çıxdı. Baxıram qardaş. Bizə nə qədər adam mən Facebookda dostluqdan çıxartmışam? 300-ə yaxın. Çünki o neqativi, o buna buna o ona buna məsləhət verməni daha görmək istəmirəm. Yəni Ə siz nə bilim green cardda niyə iştirak edirsiniz? Gedəndə falan şey eləyin. Nə bilim, ay qardaş, belə aqıllısan əli öz başıca çəkdi. Baş əlin belə yağıldı, öz başıca çəkdi. Yani, siz insanlara ələ salacaq qədər green cardda iştirak etməsində nəyə görə narahatsınız? Elariz Məmmədov oğlu green cardda ələ salmayan respublikada 2 nəfər qalmışdı. Bir Əli, bir də mən. Deyirəm sən ələ salmırsan ona yox. Və salım. Hamı ələ salırlar. Ay qardaş, nə istirsiz adamdan? Ən azından adam sizdən daha şey oldu sayta girə bilib. <gülüyor> <gülüyor> Adam sizdən daha üreylı olub. Komfort zonasından çıxa bilib. Qardaş burdakı toylarına imtahan edib ya, o. Hı. Hmm. Rahat. Yəni bəzi insanlar bir-birimizə qarşı çox amansız olur. Adam Bakıda total konfort zonasıdır da. Neçəsən ne, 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 toyu var. Ay ərzində bir 20 toy olsa, 30 çıxırıq 20 toyu. Hər toyda bir 3000 götürsə, tutaq ki, 8000 götürür, orada musiqiçiyə verir, falan-falan verir, falan, falan, vergisini zad verir. Buna 3000 qalsa, ayda 20 toydan 3000 kifayət qədər böyük puldur. Azərbaycanda ümumiylə ayda 3000 qazanmaq böyük puldur. Yani hələ mən hər toyu demirəm, amma Elarizin mən bilən ə, təqvimi dolu olurdu. Hı. Yaxşı da deyirlər, toy şey, aparmaq olub. Platonun bu mağara alegoriyası ki var. Mağarada hamı kölgələrə baxırmış, hmm. arxaları mağaranın çıxışına dönük, günəşə dönük. Baxırlar və kölgə rəqsləri onlar üçün dünyadır. Hmm. Sonra bir nəfər də ona belə çıxıq edir ki, dön gör arxanda nə var. Dönür arxasına, mağaradan bayraq çıxır, görür ki, a, burada bir dünya var. Və nə qədər qayıdır bu kölgəyə baxanları oyatmağa hmm. ki, siz də gəlin bu ə e, dünyayla tanış olun çətinlik çəkir. Mən e, kölgədə olan adam çox deyə. Bəlli mövzularda özümüz də o e, kölgədən çıxmağa çətinlik çəkirik. Bəlli mövzularda gedib kölgəyə baxanları inandırmaqda çətinlik çəkirik. Amma başlamaq lazımdır hardansa. Sən e, ağrı çəkməmək ağrı çəkməyin özündən daha pis nəticələnir. E, procrastinator şey sindromu deyən bir şey var, procrastin. E, e, Procrastinasiya deyirlər buna. Bir yerdə durub salamı ərtəlmək söhbətində. SJ Scottum e, Procrastinatorun yeni ili bir kitabı var. Hı -hı. O kitabda bir dənə maraqlı bir dənə hissə var, deyir ki, Ə, indi burada rus dilindədir, mən Azərbaycan dilinə elə dərhal çevirəcəm. İşlərin ərtələnməsi əsasən daxili qorxu və inamsızlıqdan yaranır. Çətin bir işlərin, proseslərin ə həll olunmasının yolu onu hər gün, amma hissə-isə etməkdən keçir parçal악 idarədəsən. I shall. Mən Caesar parçalı hökmran et. Bəli. <laughs> Sözünü elə belə diməyib də. Bu tipli kitabların ən böyük üstünüyondan ibarət olur ki, bəzən bəhbəhli cümlələrin arasından çox yaxşı belə şeylər çıxarda bilirsən. Statlar çıxarda bilirsən öz həyatında istifadə eləyəsən. İstifadə etmək üçün. Bir də şey soruşum. Səndə e, o məsələ görürəm ki, birəs belə şuraltı halli olunub. Mən endi bir Plaza əməkdaşiyamda, Plazaya səhər gedən, 17-ci mərtəbəyə qalxan gününü tüklər bəyaz yaka deyirlər də. He. Hə. Mən müşahidə etdiyim şey var. Biz faydalı olmaqla məşğul olmağı qarışdırmışıq. Elə düşünürük ki, mən məşğul oldumsa, deməli işlədim. Amma faydalılığını ölçmürük. İzah eləyə bilədim. Addımlamaqda da o var, ha? Məsələn, Hı -hı. sən deyirsən ki, mənim ağıllı Şi, bəndim, indi bu, bilmirəm Azərbaycan dilində necə deyək? Qolbağım, addımlı qolbağım, qol addımlamağımı ölçmür. O, hə. Ürəyin sıxılmağını ölçür. Axı addımlamağın özü məşğul olmaqdır da. Bunun faydası bəs nədir? Baxır necə addım. Dəqiqədə necə addımlayasa. Yəni dəqiqədə 100 addım xeyirlidir. Biz plaza əməkdaşlarının hmm. beyni məşğul olmağa hesablanıb. Mən məşğulam. Olmağa olma. Hə. Get otur fikirləş. Gör harda faydalı ola bilərsən. Ax indi yüksəlişdə olan məşğələlərdən biri grow hackerlərdir. Böyüməni həkləyən adamlar ki, Google-un ixtira elədiyi bir title-dır. O adamlar otururlar bütün gün və fikirləşirlər ki, mən data, IT və marketinqi bir-birinə salıb necə sürətli bir qalxış eləyə bilərəm izah eləyə bilirdim. Mən səhərdən zəng edirəm, əminisən. Amma Əm, oğlu yatıramam mən. Yəni çox vaxt istədim indi. Hə -hə. Məşğul deyiləm, amma faydalı bir şey eləyə bilərəm. Kitab oxumaqda da o məsələ var. Adamları soruşursan, oxuyuram, oxuyuram. Ha. Bu il 2000 kitab oxumuşam. Bu bu kitabları oxumuşam. Bildiməyə hə, gəl oxumusan. <laughs> Və... Nə, nə. Günə 10 səhifə mən oxumaq şey etmişəm. Əsasən dinləmək mənim üçün çox xoşəgəlir. Şey əm və kitablarına heç vaxt qeyd götürmürdüm. Qeyd götürməyə söhbət kitabla başlamışam götürməyə çünki o daha şey yaddımda qalmış olur. Amma mən qeyd götürmürəm həm də ona görə ki, beynim onu bəli. əmsin də. Oltun Hoca nə deyirdi? Deyirdi, yazandan ancaq əliniz yazmır. Çox qəşəng söz deyir. Hə. Yeri gəlmişkən Oltunun videosunu bu bazar günü izləyə biləcəksiniz. Bə. Bisan Plaza əməkdaşları deyimiz, o ağ yaxallıqlar deyirlər ona. Ağ yaxallıqların daimi olaraq o ə, orada oturub və 8 saat oturmağının səbəbi daxili qorxudur. Sən düşünürsən ki, ə, mən bu gün o işdən çıxsam. Nə ilə məşğul olacağam? Naqış verəcək. Nə olacaq? Yəni o turalı var ki də, tural danışır da rahat-rahtdır. Da. Tural bilir ki 3 saatlıq efiri var. Ağ, ah, mənim 3000xt refim yoxdur. Turalın bir 104 minlik Instagram hesabı var, mənim yoxdur. Mən nəyini bilərəm? De, Sərbəst məsləh. Turalın hop 104 min olmayıb da, amma ona paralel eləyib də. Yəni o daxili qorxu və inamsızlıq məsələsidir. Bəli poz aməkdaşlarında var. Ha, yəni adamlar bəzən deyəsən ki, məsəl de, təbii ki, bizə deyə bilərlər ki, nə var, e, rahat danışırsınız da, konfort zonundan çıx, nə bilmə dur, nə bilmən falan şeylə. Siz xırda-xırda başlayə bilirsiz də. Hə? Durammıram, mən ayağım burada olsun da. Axı, nə rahatdır, axı. Mənim indi rahat danışmağım üçün bunun qabağında 5 illik həziyyətim var. Və ya 10 illik həziyyətim var. Və mən bu gün rahat danışmamın səbəbi odur ki, mən 13 ildir avtostop aparıram. Yəni bu 13 illik təcrübə mənə rahat danışmaq və rahat danışmaq konforu yaradıb. Mən indi konfort zonamdayam. Və mən bu konfort zonamdan çox xoşbəxtəm. Amma mən bu konfort zonamı yaratmaq üçün özümə uyğun və rahat olmaq üçün də ə, çox böyük əziyyət çəkmişəm. Əziyyət ola bilsin ki, digərlə nisbətən azdı digərnə nisbətdə çoxdur. Yəni e, müqayisə edir, kəsə nisbətdə müqayisə edir. Yəni atrol sənin boyun 1.72-dir, balacadır. Kimə nisbətdə? Yaponlara görə mən hündürəm. Ha, skandinavlara görə balacayıyam. E, Hottentotlara görə gigantam. Hı hı hı. Kanadallara görə leliputam. Yəni nisbətə baxmaq bən. lazımdır. 2 Bizim daimi efirdən danışdığımız bir məsələ var. Daim bu məsələnin üzərində çıxırıq. Sən bu günləri işdən çıxsan özün üçün nə yarətməsan ki? Deyəsən ki, heç kim deməyib. Sən plaza sahibi söz verib ki, əli mənim işim həmişə işləyəcək. Yox. Plaza sahibi biraz elə hə ironik oldu. Yəni deməyiblər. Söz o sözü verməyibl ki sən o sözü almamısan. Olmamışsan o şeydən o insanın yaşadığı nədir həsrəndə kimi. Adam 1 e, il yaşayacaq bilmir, amma deyir ki, ayaq qomun bir lərzində cırılmasa. Bizə biznes, kapitalizm, sədaqət deyə bir uydurma şeydə hə. gətirib. Kitabın adı yadımdan çıxdı. İndi burdan şey edərik. Deyir ki, mən işə pula görə gəlirəm. Sədaqət axtarırsan, sözünə ital. Nəysə <laughs> <Həsus ol>. hə. o. <laughs> <laughs> yəni sabahları gəldilər ki, qarış bizdə o işləmirik. Bağlanır bağlanır. Səmanın belə bir şey olmuşdu. Səma sağlam qidalanma ilə bağlı bir yerlə işləyirdi. Onlar ona səhər yeməyi, günorta yeməyi, axşam yeməyi gətirirdilər. Ha bu gün səhər zəng edirlər, deyirlər ki, bizdən. Biz bağlandıq. Nə edəcəksiz? Aç qalacaqsan amma yox. Yəni yeni bir menyu, yeni bir şey, ə, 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 özünə uyğun menyunun təşkil olması. Yəni gedəcək yenə də haradasa yenə yiyecəksən, evdə yiyecəksən və s. və s. V. Sabahlar gəldilər, deyirlər ki, qardaş, biz bağlanırıq. Su anazə iş tapana qədər sən özü dolandıracaq bir nəyim var. Yəni əziyyət çəkib finans biliyini artırmısanmı şəxsi finans biliyini? Vəsual. E, 6 e ay deyirlər məsələn e indi oxuduğum kitabda deyir bu gün konfortundan əl çəkmədən 6 mm -hmm. ay yaşaya bilirsense startupına göre risk ele. Özgür abi ne deyir? Deyir ki kim 8 saat iş ki. Bize bizi dinleyenler ellerini koysunlar üreylerine. <laughs> Çok geçen ve bırakılışdı o. <laughs> <-ha>. Dedi bir <laughs> üreylerine desinler ki 8 saat. O dediğin öyle eşekmiş deyirəm deyirə bizə. Abi sən nə 8 saat kimiş deyir ki. De Nahardan sonra zaten bu aşağı düşür Deep Work kitabı deyir ki plazalarda işləyənlər faydallıq, yəni fokus olub faydalı iş ortaya qoymaq üçün beyinlərinin cəmi 30 dəqiqə işlədə bilirlər. Tarixdə qəribə şəxsiyyətlər var. Atatürk kimi o da misal çəkir, 3 saat işlədə bilib. Bəs, Atatürk 3 saat durmadan fokus olub nə şey edə bilirmiş. Ha bu arada Elxan da dəhşət güclü idi. Fokus olub işləmiş. Bu adam, yəni yarım saat ayıra bilirə bu işə. Qalanı Hı -hı. sadəcə avto rejimdədir. Kim 8 ki, saat işləyir ki? Hə, yəni, eee, burada təbii ki, ev təmirinə məşğul olan, rəngsiz və s. demirəm, amma onlar da hardasa pauza verirlər, hardasa söhbət eləyirlər, hardasa yola of verənlər <laughs> də var. Hardasa yola verənlər də var. Mənim indi siqaret vaxtımdır, mənim indi çay vaxtımdır. Yox, mən getdim, ayağım ağrıdır, nə bilin, uşağın yeməy verməliyəm və s. və s. Yəni bunu diyenlər də var. Ə mən sizə bir şey deyim. Biz Azərbaycanın içərisindən söhbət gedir. Çox işləyən adamlar deyirik. Biz nə vaxt çox işləməyə başlayırıq? Biz xariciyə gedirik ha. Ya, Orda yaşamağa başlayırıq. Biz məcbur oluruq işləməyə çünki deyən bir dəqiqə, orada belə rəis yoxdur ki, bu üzümə gülsün üçün hə yaxşı. İşləmədən işi itirdin söhbətidir. Ona görə orada hər işə girmiş olursan. Yəni indi istəyərəm ki, bizim bir yaxşı bir qonağımız olsun miqrasiya ilə bağlı, hansı ki, miqrasiya edib və bunun ə yaxşı və pis tərəflərini danışsın bizə. Amma ümumilikdə bəzən eee bizim üçün Azərbaycan çox komfortlu ölkədir. Azərbaycanın komfortlu olmasının ən birinci yanı odur ki, qardaş burada rəqabət yoxdur. Sən bir işi yaxşı görsən, səni heç kim rəqabət rəqab sənə rəqabət yaradacaq heç kim yoxdur. Yəni rəqabətli biznes burada yalnız mən də aptek açım şeydirsə, bu rəqabətli biznes deyil də. Səslə, göründə yaxşı gedir, mən də eləyəm söhbətidir. Rəqabət. Rəqabət yaradıcılıq, istehlakçıya və vətəndaşa da çox faydalıdır ya. Hə. Taksi şirkətləri. Hı. Rəqabət ancaq qiymətdədir, qiymətə endirirlər. Vəssalam. Vəssalam. Xidmət rəqabətliliyi məsələsi yoxdur. Ayso. Deməli, bir şirkət var. Onların xidmətindən mən dəhşətli dərəcədə narazı qaldım. Mən onların çoxdan ki müştərisiyəm. Hans sektordu? Nə, xidmət, xidmət, xidmət sektorudur. Deməli, mən onların çoxdan ki müştərisiyəm. Xidmət yox, bu şey məhsul alıram, şeydir. Daimi onların müştərisiyəm. Adamlar bircətfədə mən onlara zəng edəndə adımla mənə çağırmırlar. CRM-də tez-tez dediyimiz şey idi o. 6 dollardı plugin tur. Ə, mən konsultasiyaladığım bütün şirkətlərə də tövsiyə elədim, 6 dollardı, plaqini alırsan. Google Sheet-ə də bağlanır, siyarəm proqramına da ehtiyac yoxdur. Zəng gələndə nömrəni düzgün yazmısansa o nömrəni görür və sənin adını ekrana çıxartır. Və bütün araşdırmalarda onu deyir ki, müştəri çox əsəbi belə olsa, telefonu götürəndə "Salam Hı. Tural bəy, buyurun, flan şirkətdir." diyəndə sənin hirsin soyuyur çünki səni adınla xitab eləyirlər. Dilək bir də tanışlıq şat tanıyırdı kimdir? Ayso. Mən həmişə o şirkətə zəng eləyəndə mən elə bir həmişə birinci dəfə zəng eləyirəm. Yad <laughs> olarsa zəng eləyiblər. <laughs> Ola çıxdı. <Aa. gülüyor> <laughs> Yenə yəni, adam mənə zəng edib heç bilmir ki, belə zəng edir ki, mən bizdə belə bir şey edibim ki, mən artıq almışam da o məhsulu. Hə, də oradan Dostum, mən sənin müştərinəm. Məsələn, hər dəfə sən orda baxsan görərsən ki, məsələn, nə qədər hər gün sənin əm hər gündə olmasa, yəni hər ay mən səninə nə qədər ə, xeyir verirəm. Və ən azından özə bir zəhmət verib orda bir qeyd eləyə bilərsən. Yunus Kofebinsə gedəndə yaxınlaşır məni deyir ki, əlbəy həmşək kimi triple hit. Mən hər dəfə sənin yerini şeyini yedim eləyəm ki, Bu mənim üçün çox ultradır da, bizən hmm. anə yaxşı. <laughs> sən o, eee, niyə görə bu belədir? Mən sənə deyim, o ağ ah, yaxallıqlar məsələsidir. Adamlar işindən məmnun deyil. O sadəcə maaşa işləyir. Və bu dəqiqə bizə orada yazırlar. Mənim bir görsən, də qoysan, birbaşa eee Instagram-a yazırlar. Bəzən şərhlərdə qeyd edirlər ki, bu lazımdır bəs ayran amma hər dəfə yeni bir söhbət çıxır ortalığa biz bu barədə danışırıq yenə də köhnə həmin işə söhbətə qaydırırıq sənin bu işindən savay həyatda sevdiğin və məşğul olduğun bir tərəfin olmalıdı bir hobin olmalıdı ki sən bunu işi düzəldirsənsə sən bunu pula çevirə biləsən yekunda hobin sənə ləzzət verməlidir səni vaxtından oğurlamamalıdır intervyularda soruşuram çox az cavab müsbas cavab ala bilərəm çox təəssüf. Brian Tracy'sin e, çox qəşəng dediyi kitabında e, İddət Frogdu desən, mm -hmm. hə o kitabdadır. Deyir ki, səhər oyandın, əlində sehrli bir çubuq var, hər şeyin artıq var. Nəniyərsə. Mm Hiç -hmm. gənclər bilmirə onu. E, səhər oyandın, var pulun. Mm -hmm. Da işə gedib 500 manat, 1000 manat 5000 manat almağa, maşın almağa məcbur deyilsə var. 5000 manatı əray verirlər. Səhər oyab nə yeyirsən? Bu vacib sualdı ki, insanın həyatı üçün. Saat-saat deyərəm, e, nə yeyirəm, troll. Saat-saat. Bir dəfə dinləyincə çıxmışdı efirə, mən avtostopda belə eksperimentlər edirəm. Sual verdim ki, səhər durdun, gördün ki, hesabında 1 milyon var. 1 milyon var. Nə yeyirsən? 95% də ki xeyriyyəçilik eləyirəm. Deyirəm, ha hamının 1 milyonu var, e, xeyriyyəçilik eləməyə adam yoxdur. Təsəvvür elək ki, durdular, dillər ki, qardaş, hər özə 1 milyon veririk. 10 milyon əhaliyə, hərəsinə 1 milyon veriblər. Sən də 1 milyon al. Sən xeyriyyəçilik eləməyə adamın yoxdur. Ney necəsən? Heç kim o 1 milyonu harə xərcləyəcəyini bilmir. Amma hamı deyir ki, mənim pulum çox olsun. <laughs> 10000 <min> dollar qanunda, <laughs> 10000 dollardan çox qazanc abuşun keçərlidir. Biz 10.000 manat götürək tutaq ki. 10.000 manatdan çox aylıq gəlir artıq sənin xoşbəxtlik hormonifrazı sənin sırf şəxsi keyfiyyətlərinə görədir. Yəni 50.000lik 50 Harley Davidson sürəndə də 80.000lik 80 Harley Davidson sürəndə də eyni qədər dopamin ifraz olunur və sən xoşbəxt olursan. Sadəcə sənin şəxsi keyfiyyətin o pulu necə xərcləyəcəyini bildirir. Yəni Niye milyon istəyirsən? Ba gedib surfing mi eləyəcəksən Havayidə? Yox. Ümumiyyətlə ağ quma ayağı basmağın xoşbəxtliyini yaşamaq istəyirsənmi Havayidə? O marağın varmı? Yoxsa ora gedib qəlyan çəkəcəksən, meyvə, passion fruit yiyib. Hmm. Deməli, Tolben Şaxrın Özün üçün nə seçəcəksən kitabı var. Deyir ki, eee Həyatdan həyatın əsl aslı olduğu seçimlər. Yəni sən nələri seçəcəksən. Hər kəsin içərisində özünün ən yaxşı mənli gizlənib. Amma o, o qədər dərinlədik ki, bəzilərində çox çətin hadisələrdən, bəzilərində travmalardan, bəzilərindən kiminsə nə bilin bulinqindən onun içərisində gizlənir. Amma buna baxmayaraq o ən yaxşı mən heç ara itməyib. Sadəcə onu tapıb üzə çıxartmaq lazımdı. Bunlardan biri səf etmək idi. Bizim ə, tərbiyədə tərbiyə üsuluna gəlib keçirikdə bizə səf etməyə icazə vermirlər. Son dövrlər bu buraxılış imtahanlarından sonra özünü atan uşaqlar var. Çox təəssüf. Niyə? Çünki valideynləri onlara Səf itməyə imtahanına uğursuz olmaq şansı tanımırlar. Ona görə özünü adır ki, uyda ana mən öldürəcək. Ata məni tikə tikə doğrayacaq. Qardaşım məni üzümə baxmayacaq. Nəslimiz mənə deyəcək ki, nəslimizdə bir yerdə oturanda utanacam, utanacam və məni utandıracaqlar. Yekunda mən nə deməyim? O nasıl özümü öldürdüm? O zonada yaşamaqdansa özünü öldürmək qərar verirlər. Niyə? Çünki biz insanlara səhv etmək şansı tanımırıq. İmtahanda aşağı bal yığa bilərlər və bu tam normaldı. Biz söhbətə başlayanda hələ çəkiliş, deyəsən çəkilişə başlamamışıq, planlamaları eliyirdik. Mən məlob dip olduğum döənəmdim. Mən qeyd etdim ki, sən bir də hər şeydən əvvəl bir get bir də özünü bağışla, sonra biz danışaq. İndi o bağışlanma biz sən hansı etapa gəlib çıxıb tural. Mən elədiyim şeylər ki var. Bu yaxınlarımı incitməyə ola bilər. Dostlarımla şey ola bilər ki Eh, o tərəfdən çox da bəxtim gətirməyib də. Dünən fikirləşirdim ki, elə kimi harda qoymuşam, səl orada da qalıblar. Gərək qaydayım, yığım aparım təzədən. İndi başlamışam deməyə ki, yaxşı eləmişəm. Eləmişəm, zənninim. Səfti eləmişəm də. Səfti eləmişəm də. OK də, yəni əvəzin bir formadadır. Şey elədim də elədim də bildin məsələn özünü öldürmə ilə deyilə keçmiş istiqamət verməlidir amma tarixə nə bilin Azərbaycan dövlətinin hmm, belə bir tarixlə 100 il sonrasını 100 il keçmişi 1918-də o bu dünən elə dedim səhəmimə çoxdur işinizə tutmaq Özünlə barışmısan? Barışmışam dəhşət vəssalam Deməli, insanın bir e, enerjisi var da. Sən o enerjini sızıntısı yaşayanda, o enerjini boş yerlərə xərcləyəndə yorgun olursan, miskin olursan, küskün olursan, belə e, ruslar ona vialı deyirlər də, belə, belə çürüy olursan belə desək, əzilmiş, əzgin olursan. Deyir, ən çox enerjimi səni aparır. Beynində barışmadığın məsələlər həll edə bilmədiyin şeyləri sən bir bu məsələni həll edə bilməyəcəksən. Sonra onun vuruşursan. Bu səndən böyük bir enerjinə aparır. Ə bunu həll edə bilmirsənsə də sən buna hmm. niyə vurursan ki? Həll edə bilirsənsə yenə niyə vurursan? Get həll elə də. Həll edə bilmədiyin iki güc güclü enerjinə aparır. bu adeten sevgilisinden ıı, sevgilisiyle ayrılmalar yaşayan insanlar sevgilisini barışa bilmir. Beyninde ondan vuruşur. Dalaşır onunla. O dehşet adamdan enerji aparır. Yani her bu ki burnunun ucunda onu seven, ona değer veren insanı görmür. Ancak keçmişiyle dalaşır. Keçmişiyle dalaşmak ümumiyyətlə insanın çok büyük güç aparır. Enerji aparır. Vaqtovar paraş səni geri salır, inkişafdan saxlayır. Hı. Və sən elə bilirsən ki, onun elədikləri, danışdıqları, paylaşdıqları hamısı sənə ünvanlanıb. Və sən də ona fokuslanırsan ki, davay paylaşımlarımı belə eləyim. O görsün ki, mən beləyəm. Və sən bir çox şeyləri süünə olaraq yaşamaya başlayırsan. Sanki onun acığına bax, mən də belə elədim. Al elə də, həyatı bu yaşada axı həyat kimlərəsa acıq vermək, kimlərəsa nəsə göstərmək üçün çox qısadır. Nəyə görə bunu sərf edəsən ki? Yəni enerji istiqamətləndirilməsi çox əhəmilidir. İkinci bir məsələ kişi və qadın enerjisi deyilən bir şey var. Yəni qadının qadınlıq enerjisi, kişinin kişilik enerjisi var. Amma bəzən olur qadının kişilik enerjisi olur. Yin Yang. Hə, kişilik enerjisi olur və ətrafdakılara onu xərcləyir. Bildin? Qadınlıq enerjisi başlayır Başqa altında qalmağa bəzən dillərə kişi kimi qadındır. Çünki onun kişili enerjisi var. Hamıya çatır, buna kömək eləyir. Sanki bir evin kişisi kimi obraz olur. Və o qadınlığı onun altında qaldığına görə, qadın kimi həyatdan ləzzət ala bilmir. Qadınlığını yaşaya bilmir. Dişil enerji, türkəl demiş. Ayso. Yəni o ə, enerji, bilməm Azərbaycanla bunla bağlı ə, məncə bir koç və yəhənsi bir Adam çox maraqlı mövzudur. mövzudur ki, yəni tərək. o enerji e, düzgün istiqamətləndirmə, enerji sızıntısı qarşısını alınmazsa, hardan bilə bilərsən ki, sənin enerjin hara gedir? Yəni sən həyatını biləcəyəm, səsə çəklist eləmə, çəkap eləməsən həyatın ki, mən hara enerji sərf eləyirəm. E, deməli, uğurlu insanları uğurlu kılan 100 qayda. Bu Türkiyədən almışdım bu kitabı. O kitabda əsas məsələlərdən biri oldu ki, Tovratdan bir misal gətirir. E, o Tovrata misal onun ibarəti ki, bir, bir iş dəqiq əldə və ya edə biləcəyin bir şeydiksə, bu sənə zövq verirsə, sən enerjini, istəyini, sevincini ona yönəltməlisən. Flow kitabında dildiyi kimi. Axışda olma, axışda ola biləcəyin işə zaman xərclə. Bəli. Sən o işə fokuslandığın zaman və hmm. ya bir kəsə fokuslandığın zaman daha çox xoşbəxt olacaqsan. Keçmişinlə mübarizə aparım, alınmadığım işlərlə mübarizə, alınmadı, niyə alınmadı, falan alınmadı da əl çək də. Yox, bir var səfindən nəticə çıxardırsan. Niyə görə alınmadı? Bu nə etdim, bunu etdim, bunu etmədim. Növbəti El dəfə munu eləyəcəm. Okei. Amma bir də var ki, sən növbəti dəfə bunu edəndə belə yenə də keçmişdə qalmışsan ki, ittiham etmək, ə, qınamaq, yaxısından yapışıb, dəyan görüm, niyə belə oldu? Ala oldu da. Biz bir-birimizdən savayı özümüzü bağışlaya bilmədikmisə görə. Səf öz səf etdiyimizi özümüzə bağışlaya bilmirik ki, biz səf etmişik. Özünlə müharibə sənəti deyə bir kitab var. E, Fraud və Jung o dövrün çox məşhur psixoloqlarıdır. Mm -hmm. Bir də, də psixoloq olub əssində o dövrdə Freud və Junga tam qarşı çıxan bir adam olub və o Freudun rüşvətlə danışıqları, pisəndə mən həmişə deyirəm ki, iki adam var. Mm -hmm. Dərhal qadağan eləyərəm kitabların. Bir Freuddur, bir də Karl Marxdır. Yəni orada demokratiyaz keçməzdə mənim beynimdə Nif mm -hmm. ikisinə qarşı belə edebi nifretim var böyle zehinsel. Ee, kapitalizmin kapitalizmden kazanılan pulla e, Engels'in atalar atası valideleri kapitalist oluplar ve onlar zavallılar olup kapitalizmden kazanan pulundan kapitalizmi <laughs> söyleyen senetkar <Krablar> senetkar. <laughs> sistem yaradı bazı ki kız acından ölüp. Bu adam da olup ve bu adam diyor ki Jung Səmimi mola bilməz çünki Jung Fro da ata deyir. Fro da səmimi deyil çünki varlıq adınlardan pul alıb onların yuxularını yozor. Bu elmə qarşıdır və travma anlayışının saxta bir şey olduğunu, travmanın bizi keçmişə bağladığını və o dövrdə yaşayıb və psixologiyanın əslında tam laqlıyan bir elm və yanaşma üzərində qurulduğunu deyir və onun düşüncəsi budur ki Biz sadəcə bu gün çürüyüyü deyə ayağa durmuruq və hər şey atırıq travma, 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 travmanın boyluğuna. E, və bu travmalar, travmalar var. Travmalar var, amma bu travmalara çox fərqli aspektdən baxır. Və e, bu kitab da nədir? Bu kitab e, bu adamı çox dərindən oxuyan bir adamdır. Bu yazıcı və xəyali bir formada gedir bu adamla, başlayır bu bahs etməyə, onun fikirlərini çürütməyə. Froochtun hmm. nəzəriyyə ilə indiki müasir nəzəriyyə çox maraqlı kitabdır. E, Təvsiə edərdim oxusunlar. Bir az da o şey var, atam qoymadı falan şey eləyim. Anam qoymadı falan şey eləyeyim. Mən falan kəs falan şey dedim. OK, bəs özün? Ay, i̇ndi elə de, sən İndi elə de. Sən deməlü o qədər ağıllısan ki, sən öz travmalarını görə bilmirsən. Sən, hmm. sən deməli o qədər zehni yüksəlişin var ki, sən psixoloqa gedib nəyi sözüncün aydınlaşdıra bilmisən. İndi elə də. Deməli, mən 41 yaşım var da. Bu arada Barış öz canın 49 yaşı var imiş, bilirdin. <laughs> Duenskalanın 54 yaşı, 58 niş yaş, 53 yaşı var baxandan sonra mən üçün artıq Səbəb, bəy, yəni başa düşün, Allah qorxeyləsin. Deməli, mənə bir kitab var, çox qəşəng. Barbara Sher. Mhm. Heç olmaqdansa gecə olması daha yaxşı olsun. Лучше поздно, чем никогда. Ə 40da 40, 40 yaşda gec deyil. Ə, i̇stənilən yaşda, necə istənilən yaşda yeni həyata başlamalı kitabdır. Barbara Sherin ə ə nə haqqında arzuyə dayaq. Arzu etmək ziyanlı deyil. Çoxdan başlamaq lazımdı. Adlı bir kitabları da var. Nəsə mən bu kitabı çox tövsiyə edirəm. Orda belə bir bölmə var, deyir ki, yaşla bağlı olan bir mövzu. Deyir heç kim heç vaxt böyümür. Bütün yaşlar özümüzdə yaşayır. Biz oh, onu şey. özümüzdən ilan dərisi kimi atmırıq kənara. O, Biz sadəcə qatlar qışır. yaradırıq. Çox yaxşı. Siz həmişə olduğunuzsunuz. Nə qədər çox il yaşayırsınızsa, o qədər çox böyük rəsmlər görürsünüz həyatınızda. Səsələr, qoxular, hadisələr, qərarlar, baxış bucaqları. Bütün bunlar hamısını özünüzlə daşıyırsınız. Süp. Yaş Ç çox çox yaxşıdır. Mən valideynləmə deyə, məsələn, atamın 69 yaşı var. Ata yoxdur. Mən bu yaşda filan. Stallone baxırsan 72 yaşı var. Birdən yaş <laughs> Sadəcə rəqəmdir o. Çünki mən Saturna getsəm mənim yaşım tamamilə başqadır axı rəqəm də biz tapmışıq da. Hə də biz tapmışıq da. Babil tapıb da qardaş. Bunu Babillər tapıb da. Rəqəb Babillər olsaydı mənim neçə yaşım olacaq gör biləcəydim. Bəlkə də mənim nisbətdə götürə təqvimlə göstər. Bəlkə də tə başqa təqvimlə götürsə mənim heçbəki də 22 yaşım var, 41 yaşım yoxdur. Yəni özünü necə hiss edirsən, məsələsi odur. Yəni Brad Pitt 50 neçə yaşı var? Yəni mən bir isməndə doğulmuşam, hmm. İran tək Ömər Xəyyamın yaratdığı təqviminə, bir isməndə. Bizə hmm. də İranın təqvimi Ömər Xəyyam yaradı və bürclərə görə bölündü. Əslində Selcuklularda İran şeydə Ömər Xeyyəm yazır. Ömər Xeyyəm təqvimidir. Bəli, o şeyədir. Adnanı Selcuklular dövründə olub, ha. da? Hə. Və, və Alparslan'ın əmri ilə. A. Və məsələn hə. hə. o özünü -özü kəsərəm nəyə hə. görə onu ediblər? Gəlirlər bir gün. Nizamülmülk çox məşhur bir vəzir olur, daha sonra öldürülür o şey tərəfindən, Batinilər tərəfindən. Deyirlər ki, biz vergini yığırıq. Amma iş başın ki, bizim vergi yığma vaxtımızda adamların məhsul alma vaxtları düz gəlmir. Və biz burada cəmaatı yükləyirik. Alparstan deyir ki, ə, bu doğru deyil. Yəni bir ədalətli bir şey. Ömər Xəyyəm şair deyil, astrol astrolog. Astronom, astronom idi, riyazətçi idi. Və astronom, düzdür. Hə. Həm də astroloq. Həm də astroloq, <laughs> hə. Nizami Mük, Ömər Xəyyəm, bir də bir nəfər də olur orada. Qəzəli Mərcisə baxısan. Hə, Qəzəli ilə bərabər bir təqvim fərşeylər. Burada ulduzların hərəkətinə uyğun olaraq əkin və biçin vaxtlarını müəyyən edirlər ki, nə zaman məhsul götürüləndə, nə zaman vergi verilə bilər. Bu təqvim, səhv eləmişəm, Alparslan öldürüləndən sonra hazır olur. Orda yanlışlıq edə bilərəm hardasa. Ə, çünki gərək oxuyum ora baxım. Amma şeydə odur ki, Ömər Xəyyəm təqvimi çünki səciqla fars dilində danışırdılar. Türkçə filan Konya da paytaxtdır amma bütün yazışmalar, bütün dövlət dili, şeirlər belə fars dilində idi. O İranda o, o şey Ömər Xəyyəm təqvimi məs ona gəlir. Aha. Və bürclərə görə bölüb də birinci bürc bilirəm mən balıq bürcüyəm 12-ci ayın 1-ində doğulmuşam. Balıq bürcü orada başlayır və aha ə, bu təqvimlə Hı -hı. Ya, üst üstə düşür. Fevral Yanvar təqvimi ilə. İndi mənim mən doğulan da 20 fevralı imiş. Mhm. Mm Bu təzə öyrənmişəm. 4-5 gün əvvəl. Mənim məsələmdə günüm 24 fevral deyil. 20 fevraldı. İndi mə nə tərdə heçim sənədlər. 24 deyilmiş. Bilirsən? <laughs> qulaq as, <az>, qulaq as. <laughs> Hansını yazaq dəqiq? <laughs> qulaq. Aha. <az. gülüyor> <laughs> Bu hər il dəyişir. Məsələn, ola bilər gələn il, ola bilər o gələn il bəlkə də 28 fevraldır. Doğum günü, doğum günü o təqvimlərdə 2-3 gün sürüşmə var axı. İndi təqvimi zaman necə oynayan. Keçən il səndən danışmışdım. Qriqorian təqvimlərdə ümumən bəzi təqvim şeyidir ki, günləri si, çıxardıqlardı si, bula. Kimlər buna lazımdır? Hər lazımdır. Yəni kimisi yaş məsələsidir, mübahisəlidir. Niyə 1 yaşdır? Ya? Doğulanda mənim 1 yaşım olmuyor baxı. Sonra 1 olmuşam. Yəni hmm. hmm. 0 yaşım olub da məni. Hmm. Bəs niyə doğum günümdən çıxıb mən 33 deyirsən axı? Bir il qazatmalısan məni. 31. Heç bir olmamışam axı. Bir <laughs> olmamışam <laughs> axı. 0 olmuş. Ha, hə, yaşama görə nisbidir. Yəni ə, biz istədiyimiz vaxt başlaya bilərik. Yeni <laughs> həyata istədiyimiz vaxt başlaya bilərik. Sadəcə yetər ki biz bilək ki nə istəyirik. Yəni insan komfort zonasını, ə, olduğu yeri, olduğu həyatı, <gülüyor> ətrafı, <gülüyor> ətrafı dəyişmək istəyirsə o bilməlidir nə istəyir. Elə o Lev Tolstoyun İnsanın Yaşama nə, nə, Nədir kitabında belə bir hekayə var. Bir kəsb olur. Bir torpaqda rəncbər kimi işləyir. Torpağın sahibi deyir ki, bir gün mən torpağı satmaq istəyirəm başqa bir mülkiyyətə ara. O torpağı işləyənlər hamı gəlir deyir ki, satma bir parçasını bizim özümüzə sat başqası olmasın da özümüz özümüzə ağa olaq. Hər yə bir parça düşür. Bu işləyəndə məhsul götürür, amma görür ki, məsələn, qonşunun inəyi bunun yoncasının yidir, biri nə bilim ağacının şey elədi. Əvvəl buna çox xoşgörü davranır, amma sonra pul daha çox qazandığıca başlayır nə eləməyə, deyir ki, verir onu məhkəməyə. Artıq inəyi və qoyunu bilə-belə bunun sahəsinə salırlar. Bəbil gün madədlər ki, Volga çayının sahilində yaxşı torpaqlar var, yaxşı qiymətə. Bu buranı satır, gedir orda özü üçün mülk eləyir, torpaq, ya əkir, biçir, falan eləyir, eləyir. Yenə də nəzəsə kifayətlənmir. Növbətə buna gəlir ki, bəs başqırd torpaqlarında əla bir torpaq var, sən onu ucuz qiymətə ala bilərsən, 20 qəpikdən və yox 30 qəpikdən. Niyə? Çünki başqırdlar əkinçiliklə məşğul deyillər, bunlar köçəri tayfalardır, bunlar ancaq at və ə, qoyun otarmaqla məşğuldudlar. Gəlir ora və deyir ki, hesablayır ki, mənə neçə desiyətsin torpaq lazım ola bilər və orada bir sürprizlə ilə qarşılaşır. Və buna deyirlər ki, sən bax bu təpədən başlayırsan, səhər gün çıxandan gün batana qədər hara qədər getdinsə, Ora işarə go, amma gün batana qədər qayıt. Qayıtdığın yer olacaq sən, amma gün batana qədər qayıtdın, qayıtdın. 1000 rubldə qoyurlar papaqının içərinə. Hı. Hmm. Adam başlayır, gün ortaya qədər gəlir. Gün orta çox böyük, yəni artıq adamların olduğu təpəni görmür. Yəni çox böyük bir ərazini qət edir və oturur yeməy yeməyindən sonra onun yuxu tutmağa başlandı. Dedi ki, yox, yatmayacağam. İstirahət edim, mən bir az da gedəcəm. Sonra məlum oldu ki, bu qıdla qaytmalıdır. Sonra ki, görməmişdik mənim başıma bəla açdı. Mən bu qədər yeri niyə görə götürdüm də? Çünki 20 qəpiqdən deyir, nə qədər gedərəm, qaydaram. Bəs. Və qaçaqaça -qaça qaytmağa başlayır. Və gün batanda gəlib çatanda, təbii ki, isti və yorğunluq, susuzluq aldıqdan sonra ürəy partiyə ölür. Şey belə bitir. Və onu üç boyu qədər bir torpağa basdırırlar. Nə istədiyini bilməlisən, ha. Yerivi dəyişəndə belə yerivi dəyişmək istəyirsənsə, əsasən bilməlisən ki Mən niyə yirmə dəyişirəm? Mən niyə evimi dəyişirəm? Mən niyə içkimi dəyişirəm? Mən niyə həyatımı dəyişirəm? Mən niyə özümü sevirəm? O üç hekayəsi var e, ki, bir nəfər gedir, görür ki, bayırda bir it uzanıb, xırda-xırda uluyur. Dir ki, o it niyə uluyor? Qayıtdı ki, məxın üstündə oturub. Dir bəs niyə durmur? deyir na vaxt lap çox ağrıçsa duracaq. Hələ ki deyir dursan burdan getdim bəkə böyüməxın üstündə oturdu. Hə. Hı. Çox xırdaxırdoluyur o. Yəni rahat yeri, rahat yer əslında bizim indi gördüyümüz o çətin məsələ var axı bax odur. Yəni adamı öldürən hərəkətsizlik idi. Belə. Hərəkət ya da çətinlik adamı öldürmür. Homo sapiens ona uyğun bir şey deyil. Ha, hə, ona görə biz idmana gedirik də. Əvvəllər məsələn ağrı daşıyırdıq, çəkic vururduq, falan eləyirdik. İndi bunların heç birini etmirik deyə ona görə idmana gedirik ki, bədənimiz onu qazansın geri. Çünki dalınca niyə görə qaçırıq? Əvvəl qaçırdıq, arxamızda pəl pələk düşürdü və ya biz mamutun dalınca düşürdük. İndi nə mamut var, nə də dalınca pələy düşmür. Amma biz qaçmalıyıq ki, o fiziki durumumuzu yaxşı saxlaq. Yəni baxmaq lazımdır. Birincisi ə, Mənə görə komfort zonada dediyimiz ə, pis vərdişlər dairəsini tərk etmək üçün birinci özümüzü sevməliyik. Birincisi özünü sevməlisən. Özə dəyər verməlisən, özə qiymət verməlisən. Ki mən bu cür şeydə işləməyə layiq biri deyiləm. 2. Özünü sevdikdən sonra, özə dəyər verəndən sonra mən nə etməliyəm? Nə bacarıram, nəyi sevirəm? Və nə sevirəm həyatda? dəki sən CRM kursları eləyirsən, treyningləri keçirsən və ya treylər edirsən. Okay, bunun üçün hər hansı bir yerə bağlı olmaq va ehtiyac yoxdur. İngilis dilini mükəmməl bilirsən və ya rus dilini mükəmməl bilirsən. Adam özünü ə, otelçilikdə sınaya bilər. Nədirsən, Türkiyə otellərində işləyirsən, otelçilik biznesinə girirsən. Nə bilim, bəziləri lüks ə, satış segmentinə girir, bəziləri, nə bilim, başqa bir şeyə gedir. Təbii ki, Hayat Ə bizim ən böyük səhvimiz ondan ibarət idi. Bizə uşaqlıqda sənət öyrətmirlər. Bizə deyirlər ki, "Oxu, adam ol. Hamımız ortalamayıq." Hə. Adam ol nə deməkdir? B da? Yəni İnsta gir. Nə? İnsta nə? 15 il fəklədən bir şey, adam coğrafiyanı qutarıb. Kim olacaq bu? Adam bu coğrafiyanı sevib, qitə olacaq da bəhə. <laughs> Kim olacaq da? Yəni bu adam coğrafiya istəmiyə bax. Yəni bunun maksimumu odur ki, ya bu gəb coğrafiya müəllimi işləyəcək, ya da ki coğrafiya fakültəsini bitirərək eləndə coğrafiya fakültəsində özünə yad olan başqa bir işlə məşğul olacaq. Heç kim öz istədiyi yerdə və sevdiyi işlə məşğul deyil. Çünki hə. bizə özümüzü sevməyi öyrətmədilər. Biz özümüzü seçsək, sevdiyimiz işlə məşğul olar. Onda ölkə də qazanır, iş yerə açılır da. Hə. Yəni həm iş yeri açılır, həm sən ölkəyə daha çox pul gətirirsən, həm də bir hərəkət var da. Yəni sən sevdiyin İstanbul, Dubaya, ora, bura gedəndə elə lap vizasız getdiyimiz yaxın yerləri deyirəm də, ya da vizə almağı rahat olan. Necə hərəkət var. Belə davamlı aktivdirələr, belə bir, hmm. bir sirkulyasiya var he orada. Hmm. Bura gəlirsəm də belə hamı sakit, hamı əmin, hamı özündən belə şey əliyyidi də bacarana can qurban. Nə bacarmışıq, ay? Belə bir rahatlıq var bizdə. Nə bacar. Hətta bir devalvasiya zadı oldu, biraz sürkələndilər. İndi yenə də rahatlığa gəlib çıxıb. A. Çox rahatıq. Çox rahatıq. Yəni əkinlə məşğul olmaq istəmirik. Biçinlə məşğul olmaq istəmirik. İstesalatla məşğul olmaq istəmirik. Onu istəmirik, bunu istəmirik. Rahat ofisdə olum, kompüterin qabanda çaq-çaq çaq edim. Yəni montaj öyrənmək istəmirik. Səsri istər olmaq istəmirik. Davam olaraq istəmirik, amma həm də paraleldə böyük bir istək var. Fulan şey olsun, fulan şey olsun. Yekunda sən özün insan olaraq bu suala özün cavab verdiyin təqdirdə uğur qazanacaqsan. Sən nə istəyirsən? Bir sən kimsən, ikisi sən nə istəyirsən? Mən bir də bir şey tövsiyə elərdim. İndə elədiyim bir şeydir. Sahələrə ayırmaq həyatı. Patient book diye bir kalendar tipli bir şey var. Linkin qoyaram alta. Mən aldım onu. Orda sırf bu şeyə gedib. Həyatı o bir çoxa bölür. Mənim bəzələri var. Maraqlı deyil mənə və hər birində hardasan Harda olduğunu ölçüb onu yaxşılaşdırmaq üçün nəyin əməlisən. Finansal olaraq hardasan? Gardrobun necədir? Yəni gardrobun özü insana axı həm də xoşbəxtlik verən bir şeydir. Biz bilirik necədir gardropla bağlı. Hı. Sənin məsələn e, irad məna irad bildirdiyin məsələ. Necədir? E, Savatlı paltar alırsanmı ümumiyyətlə? Nə geyinəcəyini bilirsənmi? Sən emosional alış-veriş edirsən yoxsa səsin baxımı necədir? Hmm. Üzün, gözün yaxşıdımı? Özünə yaxşı hmm. baxırsanmı? Qohumlarınla əlaqən necədir? Axı lazımdır həm də e, şey dostlarınla bağlı heç va naharları heç va tək yemə deyə bir kitab var. Hmm. Məsələn e, bir hər gün Biz uzaq dostuna mesaj yazırsanmı, bir güc alırsanmı, səni tanıyan adamlarla danışırsanmı? Kitab nə oxudun, nə oxuyacaqsan? Ə ən maraqlı məsələlərdən biri də odur ki, biz gələ bir ümumiyyətlə müxtəlif testlərdən özümüzü keçirtməliyik. Bu bu yaxınlarda öyrəndiyim Enneagram testi olsun. Özünün Enneagram rəqəmin kimsənsən, hansı əla şeyləri var səndə? 2 psixoloji testləri 3 müxtəlif dünyada testlər var da. Testlərlə sən artıq bir az özünü tanımağa başlayırsan. Söhbət burada həm də özü seksual olaraq tanımaqdan gedir. Bəlkə sən özü uzun müddət heteroseksual kimi göstərmisən, amma yekunda məlum olub ki, qarşı səndə biseksuallıq da var. Və homoseksualluğa meyllik də var. Hmm. Sən artıq özünü bədən olaraq, ruh olaraq, insan olaraq tanımağa başlayırsan. Hörmətini artır. Özutaniyandan sonra artıq sən özünə uyğun qərarlar verirsən. Ə bir çoxlarının e, belə deyir, "Niyə sən gedib Amerikada yaşasan?" deyib dediyi adamların nə üçün Amerika getdiyinin səbəbi odur ki, sən Amerikada qohumlarının, qonşularının, nə biləmiyim, sinif yoldaşlarının fikrindən asılı olmursan. Amerikan, Amerika nə Amerika ilə və ya Avropan, Avropa nə Avropa ilə odur ki, sən qohumunun fikrinə görə yaşamırsan öz fikrə görə yaşarsan. Azərbaycanda bunu eləmək çox çətin olur. Hətta Azərbaycan da elə adamlar var ki, onlar ümumiyyətlə bəzi yerlərdən görünmək belə istəmirlər ki, mənə şey. tanıyacaqlar, problem yaşayacam. Bu haqqda fikrim var, amma istəmirəm mə bu haqqda danışım. Çünki mən qınayacaq, mən düzəlsənsən düzələməmsə. Dediğin düzdür, amma səhv edirsən. Gəl deməyidi sən bunu Avropada, Amerikada və ya digər ə, qərb ölkələrində yaşaya bilmirsən də, ə? sən çox rahat olursan. Yəni ə, müxtəlif tövsiyə edərdim ki, müxtəlif o ə, testlərdən keçməyə, bəzi testlər uğurlu ola bilər, uğursuz da ola bilər. Amma bizim dediyimiz budur. Odur ki, səhv etməyi bacarmaq lazımdır. Yəni o testdən səhv çıxa bilər. Ə, maksimalist olmamaq lazımdır. Perfeksionist olmamaq lazımdır. Maksimalizm yaxşının düşmənidir. Sevdiyin işlə məşğul olmaq lazımdır. Heç kim kimi yox, e, heç kim kimi ol. Mən tural kimi olum, mən əli kimi olum, yox. Üzün necəsənsə, ruhun necədirsə, içində olan sevgidən bəhs etmək lazımdır. O işi sevgi ilə gör. Şərt deyil, bu gün qarşımızda United Coffee Beansin kofe vası var. Mən də gedim oxuşum onlarla bağlı, kofe içim. Əgər sən kofi içmirsənsə, hə? Bə, kofe içmək istəmirsənsə. İçmə kofeni. Bəli. Giyinmək istəmirsən belə, belə giyinmə, amma özünə rahat olanı geyin. Özün kimi ol da. Hə, yəni ə, bir qədər şablon səslənmiş olacaq, amma olduğun kimi görün. Ə, i̇mitasiya eləmə. Xoşbəxtliyi imitasiya eləmə, bədbəxtliyi imitasiya eləmə, həyatı, sevgini, seksuallığı əm intellektuallığı imitasiya etmə. Real olaraq. Beş kitab oxumusansa, beş kitab oxumuşam. Mənim bir gicici bir, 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 bir xasiyyətim var idi. Sosial şəbəkədə bölüşürdüm ki, bu il mən 30 kitab oxuyacağam. Yekun da 10 kitab oxuyurdum. Ya. Sonra özüm qınıyırdım ki, ay da mən axı deyə. Axı mən ora yazmışdım 30 kitab. İndi orada ona baxanlar mənə deyəcəklər ki, nə oldu? 30 kitab oxumadın? Ay dostum, mən 30 kitab oxudum. Oxumadım. Bunun Əhmədə nə aidiyyəti var? Yekun da Əhməd üçün oxumuram, axı özüm üçün oxuyuram. Çox böyük komplekslərim vardı. Yəni başqası üçün yaşayırdım da həyatımı. Başqaları üçün yaşayırdım. Onu keçdim. Onun üçün dibi vurmaq lazımdı. Dipsiz mümrətinə yüksələsən. Mümkün deyil. Sən dibi görməsən, bilmirsən ax ayağını hara qoyasan. Sən dibə düşürsən, ayağını qoydun ora. Oke, mən burdayam. Mən burdan quyda necə çıxa bilərəm? Başdan qərarlar verməyə. Və davamlı öyrənmək lazımdır. Maliyyə savadlığımıza ayrılmalıyıq. Pulu bilməliyi, nədir, nəyə xərcləməli, nəyə xərcləməməlidir. 2, yeməyi öyrənməliyik. Biz yemək yeyə bilmirik. Bizim yediğimiz tikə, lülə, basdırma Biz bilmirik ne yemeği lazımdı. Neyi ne zaman yemeği lazımdı. Onu bilmirik. 3 Sevmeyi öğrenmeliyim. Hakikaten öğrenmeliyim. O zaman. Onu da özümüzden başlamalıyım. Onu da özümüzden başlamalı. Bəli, özünü sevmeyeden. de. Sen özünü sevmezsen hiç kimse sevmeyeceğim. Bəli. Ona göre planları olan kadın İlə Moskın anası haqqında olan bir kitabdır. Onun kişilərdə oxumağı tövsiyə edirəm. O zaman həyatda necə üç uşaqla boşanmadan tutmuş 70 yaşında zirvəyə çatmağa qədər hamısı var, hamısı var. Yəni qadına baxırsan 70 keç yaşı var amma şeyin Rolls-Royceun tədbirində olanda orada Frank var idi bizim bölgə üzrə bə. Səhər yeməyinə belə, səhər yeməyi də belə gəlmədi. Həmsəndə şıq gəldi. Çünki adam Rolls-Royce-la. Assasatsı olunur. Və, yəni bu önəmlidir. Səni necə görməlidilər? Mən özümlə barışmışam, mən həmişə beləyəm? Yox. Bu həmişə belə özünlə barışmaq deyil, bu sadəcə tənbəllikdir. Yəni pis düşdüyün pis vəziyyətlə barışmaqdır özünə barışmaq odur ki, bu səhflərim olub, bunlara qalib gəlirəm və növbəti bir də mərhələ şey gənclərdə e, o qədər uşaq vaxtı ağlayanda valideynlər onların istədiklərini ediblər ki. ki, məsələn, hmm. "di parka getmək istəyirəm, sürüşmək istəyirəm" deyib yox, ağlayıb və valideyn verib ona ona. Hmm. İndi də düşünür ki, o ağlasa Cem Westonun istədiyi şeyi ona verəcək. Daha çox e, maraq doğuracaq. Və gənclər başdı yıllar nə edəmə? Gənclər başa pesimist görsənməyə. Mən qarantılam, mən pesimistəm. Albert Camus buna eksistensialist depressiya deyib. Biləcək gör Albert Camus Parisdə kafelərdə necə geyinib. Bir də sadəcə ona bax. Bu adam Reks Necə rəqs eləyir. Həyat o okay, kiyev adam varlığını sorğulayıb, deyib ki, biz niyə varıq? Mənasızdır varlıq. Hı -hı. Bax görün necə gözəl geyinib. Təgur gör necə gözəldir adam. Qızlarla bütün gün, qızlarla bütün gün rəqs gecələrində, içki məclisləri, amma səliqəli danışıb. Elə elə depressiyalı olur. <gülüyor> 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 Deməli, obsinkində bizə yazanlar, ə, şəhərlərdə yazanlar və kimisə insanlar bir tikə çörək üçün çalışırlar və s. və s.ə. sizin dediyiniz. Ümumiyyətlə biz, biz sizə bir dənə məlumat verək ki, bütün dünyada insanlar bir çörək üçün çalışırlar. Bütün dünyada bu təkçisiz belə deyilsiniz və hamı yaxşılaşırsınız, pis yaşayırsınız demək deyil. Ə, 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 hər bir kəsin həyat öz həyat əlindədir. Beş usta ola bilər. Beş usta ola bilər, gördüyümüz ustalar. Elə ustalar var ki, onlar çox rahatdılar. Artıq ustalıqdan yox. Heç əllərini vurmurlar, özlərinin yanlarında adamlar götürüblər, briqada gedirlər, təmir eləyirlər və s. və ya özünün boksu var, avtomobil təmir, heç əlini bulamır. Şagirdləri o işi görürlər. Necə olur ki, biri El olur, digərləri ancaq və ancaq əziyyət çəkirlər. Tural yaxşı moşkin olduğu şəhərdə mən ta təmiz maşın sürəcəm. Mən həkiməmsə, yaxşı vicdanlı həkiməmsə, sabah o maşını yuyuyan öz övladını mənim yanıma gətirəndə mən onun uşağını vicdanla müalicə eləyəcəm. Onu müalicə eləyəndə qazandığım pulla Sabah restorana gedəndə vicdanlı aşpazın bişirdiyi dadlı yeməyi yiyəcəm. Sabah aşpaz vicdanlı ustanın tikdiyi evdə üşüməyəcək. Çünki o soyuq keçirməyəcək. Yəni daş daşmaq, amma daşı necə daşıyırsan, vicdanlı tikirsənmü evi ki sabah e, zəlzələ olanda ölməsin ordakı uşaq. Sabah sənin xəbərin olmazsan yol qəzasında ölərsən, Bəcə elə bu tikdiyin evdə özü övladların gəlib yaşayacaq. Türkiyədə zəlzələ olanda, onların o mütəahhit deyillər də. Tutaq ki, nə bilim, İraq olsun, hansı rayonda evlər yığılmışdı, mütəahitin özünə və qohumlarına tikdiyi evlər yığılmamışdı. Ona ömürlük həbs verdilər sonra. Yüzlərlə ev yığıldı, yüzdə 50 adam öldü. Öz yaşadığı ev yığılmamışdı həmin bölgədə. Bağlıyıq axı. Sən daş daşıyırsan? Yox, yox, kimsə daş daşımalıdı, ha. Yox, da, e, aboyu kimsə yapışdırmalıdı, e, amma aboyu elə yapışdırırsanmı ki, orada böyəcək uşaq. Divara rəngli xətt görsün. Ay sol, divarı necə rəngləmisən? Və ya mən yerə Bakı şəhərində gəzin şeyləri, heç Bakı şəhərində müxtəlif rayonlarda yerə düzülən daş piletələri var. Baxın görün harda simmetrik vurublar həm sərir. Həmsə belədir, ya da çıxır. Yəni hansı işi bizim danışdığımız odur ki, hansı işi görməyəndən aslı olmayaraq vicdanla görməlisən. Vəssalam. O zaman o zaman çəkdin əziyyətin bəhrəsini görmüş olursan. Hə. Universiteti oxumaq istəmirsənsə, deyirsən ki, hə, mən oxumaq istəmirəm universitetə. Biz universiteti niyə oxuyuruq? Əgər e, il bir var, il yarım xidmət edirsən, bir də var bir il xidmət edirsən. 6 ay söhbətini eləyirsən sən. 4 ilin verir 6-ya görə. Ayso. <laughs> Esa orada da səvizab. <laughs> <laughs> Ayso, onun il yarım getgər. Normal bir 6 ay da bir dənə kursa get kodlaşdırma. O kodlaşdırma nə e, məsələdir? Amma ilk 3000-ə girən universitetimiz yoxdur. Hə, <laughs> kolleclər girir, məktəblər 10-cı, 11-ci sinifli məktəblər. Hə, girmir. Biz girmiriyik <laughs> yani, <sen> orada. Yəni sən orada oturduğun 4 il 4 il vaxt itkisidir. Bala vaxt itkisidir. <laughs> sən on, onsuz da sən onu oxuyub bitirənə qədər sənin peşən kö köhnəlir. Yəni peşə seçəndə də elə seçməyə lazımdır, qardaşım. Mən bu peşəm Bir neçə ildən sonra lazım olacaq. Ümumiyyətlə mən bunu niyə oxuyuram? Lazımlıdırmı mənə? Mən sadəcə il yarımı belə bitirəm, olmasın deyə. Məndə 1 illik əskerlik olsun deyə. Axı qızlar nə etəcələr? Okey, oğlanlar bildi məskər edir. Qızlar nə etəcəklər? Mütləq bu il girməliyəm. Niyə? Mən bir tanışım var idi. Ə Hədəf qoymuşdu ki, mən tibb universitetinə flan fakültəyə girəcəm 500 neçə balla. 1-ci il daxil olanda 400 neçə ballıqmışdı. Yenə tibb universitetinə girmişdi, həmin fakültə deyildi. Yox, getmədi. 3 il dalbadal 3 il dalbadal. Dedi ki, mən bunu eləyəcəm də. Yəni mən bunu göstəhə ammıya göstərəcəm ki, mən 500 neçə balla müalicə işi və digər yerə hansı fakültə? Müalicə işi fakültəsinə. Teb üniversitesinde ora girecəm. Girdis 3-cü ildə. Aferin. Aferin girdi ha. İndi evdə evdar qadındır. Və Yəni <laughs> yani içilbi. 400 400. Yəni içilərzində 1000-dən çox bal toplamışlar. Axırda da evdar oturmusan da ha. Əslində sənin seçimin orada kiməsə nəsə sübut etmək idi, amma sonda içində bir istək var idi. Evdar qadın olmaq istəyi var idi. Balalarımı böyüdüm. Hə, onun sədi çu. Bala tək böyürəm, birax. Ha, səs. Yəni onun sonra o min neçə balı yığmağa ehtiyacı deyildi. Yəni yenə də qala bilərdi. Trolladın evə. Ha, dönə. Çünkü orada bir tane hirs var idi. Kimsə sübut eləməyirdi Ya valideynine sübut eləyirdi, ya sinif yoldaşına sübut eləyirdi, ya keçmiş sevgilisine sübut eləyirdi. Kimsə sübut edirdi bunu. Ben. Çünkü o bu müalicə iş istəmirdi. Bizim her zaman danıştığımızda, uşaqlarımızdan soruşun görün, onlar ne olmaq istedirlər. Hər il dəyişəcək bu istəyi. Bir il rəssam olmaq istəyəcək, o bir il klon olmaq istəyəcək, o bir il aktris olmaq istəyəcək, o bir il bu da builder olmaq istəyəcək. Meçəndə sonra gələcək ya kodur, ya mühəndis olmaq istəyəcək və ya o deyəcək ki, çırtdana gedəndən sonra səmə də deyir ki, mən bəyəndə çırtdanda işləmək istəyirəm. Deyirəm narada onu tanıştı bir tərəf. Zəhlərin qasında zaman da bir. İşə gəldəri deyən idi. Yəni bunun teatrı bax deyir mən böyəyəndə teatrda işləmək istəyirəm. Hər il fikir dəyişəcək. Məktəbə gedəcək deyəcək, müəllim olmaq istəyirəm, müəlliməsini hmm. sevəcəyik. Bəs uşaqlar deyir ki, bizdə nə var? Çünki onun da başqa bir konfor zonası var da. Nə deyir? Deyir ki, giriş hüququqa, yuxuşan sor. Biz elə bilirik ki, bizim uşağımız hüquq qtaranda dərhal onun ya müstəntiqə gedəcəyi ya da prokuror eləyəcəklər. Orda da saxtaçı knolar, rahat həyatdır. Sonra da dövlətdən axı pensiya daimidir. Dövlət nə edə bilərsə pensiyanı kəsmirlər. Pensiya həmişə ödənilən bir bir şeydir. Sənin iş yerin bağlanacaq, amma pensiya bağlanmır da. Dövlətin büdcəsindən gedə pul varsa pensiya verərsən. Mən pensiya olacam ha. Özü çox olacaq mən pensiya. Tamam, bunu sənə deyim. Ne? Yəni çünki mən sahibkar olaraq ora nə qədər çox maaş alırsansa və daha çox pul atıramsa kənara, ordan sonra mən pensiyanı istəsən bütün pul kimi götürə bilərəm, istəsəm aylıq kimi götürə bilərəm. Amolda həm də mənim bir əlavə həyatı yaşam sığortam var. 5 il ərzində ölməsən pul götürürsən də. Onu da eləmişəm. Hə, <laughs> hə. Hə, bunu da eləmişəm. Hə, yəni o de... <laughs> <laughs> hər tərəfdən özümüz qortayı almışam. <laughs> hə də. Hə. Məsələ ondan ibarət ki, o deyirlər maliyyə təhlükəsizlik məsələsi. Bəs adına deyək ki, mən 300 manat nə qədər yığa bilərəm ki? Siqaretə xərclədiyindən yığa bilərsən, içkiyə xərclədiyindən yığa bilərsən, chipslərə, energeciklərə, zərərli vərdişlərə xərclədiyindən yığa bilərsən. Sil qazanlara xərclədilərlənd adına deyim, ə, yığa bilərsən. Yığa bilərsən də bir kart açırsan, içərisinə atırsan 3 manat, 2 manat. Əlvə pul keçdikcə ora atırsan kənara. Qazandığının ən belə minimumu 10%-dən atırsan. 300-ün 10%-i nə qədər? 30 manatdır. Yəni 400-500 manatlıq kadrsansansa bazar qiymətin. Hı -hı. İngilis dilinə 1 il vaxt ayırıb sən artıq 700-800 manatlıq kadr olursan. Yəni səndə nə aslıdı o çox real bazar rəqəmləri ilə hesablanan şeydir. O rus dilini öyrənəcəksən oya yaxsan dilim böyür. Nə olacaqsa 1200 manatlıq kadr. Bu arada bir şey deyim sənə. Əvvəllər məsələn qohum tanışlıq adı şey, indi qohum tanışlıq söhbəti keçmir. Hmm. Çünki Dür qohum daha şeysənə şirket... bacarmırsa öz, öz, özəl şirkətdən söhbət gedir. Dövlətdə təbii ki hazır maaş, işləsə də o maaşı alır, işləməsin alınmır. Ona görə daha çox indi dövlətin bir çox işləri özələ transfer edildiyinin hmm. şahid oluruq da. Özəldə qohum tanışlıq söhbəti yoxdur ə və ya bilərəm kimsə hardasənəsə qoyur, uzaqbaşı onu bir dənə də nə vaxtsa uzaqlaşdırırlar ordan ki, sən Allahvun uzaqlaşdır getsən. Mənim işimi də ala salır. SpaceX-də gedib işləmək üçün master oxumalısan, 2 illik master tələb elirlər də, şeyi götürmürlər. Bachelor götürmürlər. Həmin master müddətində də 52 dənə kitab oxudurlar sənə. Göy elmləri ilə bağlı, fizika ilə bağlı, riyaziyyatla bağlı 52 kitab. İndi mən onu yazıram, salıram daha kiçiyimik hmm. yəsa. Məsələn, marketinqlə bağlı 52 kitabı oxusadan biri ilə, 52 həftədə 52 həftən ayırdın. Hmm. Heç 52-də 30 kitab oxusan hmm. dərinli oxudun, hmm. başladın. 30 kod... dənə oxu amma dərinli oxu. Başladın kodlardan, getdin rəqəmsal marketinq saytları, bir də, də belə dəftərlər ayırdın, yazdın, yazdın, hmm. yazdın. 1 il sonra sənin qabağında danışan rəqəmsalçı ola bilməzsən. Susrarsanam bunu elminlə dənişə gedəcəksən, çox sürətlə yüksələcəksən, çox sürətlə. Mümin Sekvanın e, kitabı var, e davamlı öyrən, davamlı öyrən. E, biraz çox bizlən aslıdır və çox ağlayırıq. E, Daha simmetrik kafil vuracaqsansa, birinin evinə gedəcəksən, kafil vuracaqsan. Çox simmetrik vuracaqsan, o ə, axıntını düzgün tutacaqsan və hamam otağında su ətrafda qalmayacaq, dərhal axacaq ora. İçəri girəndə sələgəni görəcəksənsə, həmin adam kiməsə sövsəcəy sənə. Sən ikinci açığı hə, belə olacaq. Sən ikinci işi başqa bir adamın yanına gedəcəksən. Sən kafer vuran kimi çıxıb, daha doğrusu kafer vuran kimi evə girib, elektrik kimi çıxacaqsansa evdən, sənin heç kimin olmayacaq. Bu qədər bəsidir. Mən çox yaxşı ustayam, amma mənə iş kimi heç kim iş vermir. Birinci sorğu ola. Okay, ola bilərsən, çox yaxşı ustasan. Bəlkə sən evdə çox danışırsan. Bəlkə evin işlərini artıq özün çox yaxın hiss eləmisin, işinə müdaxilə edirsən. Bəlkə sən hörmət eləmirsən, bəlkə natəmissən. Bəlkə səhvlərin çox ola bilər. Yaxşı ustanı kim yaxşı ustanı kənara qoyub gedir pis ustana. Kim pis ustu axtarır ki, iş. Həm yaxşı usta axtarır. O mən öz təcrübəmdən deyirəm ki, kafeçi kimi girib elektrik kimi çıxan adamlar var. Orda tapır. <laughs> Özünü orada tapır da. Tesla. Yəni, <laughs> <laughs> yəni dediğim odur ki, bizim özümüzlə bağlı olan bir çox şeylər burada başlayır, burada da bitir. Bəli. Biz özümüzlə bağlı. Mən yaxşı aparıcıyam, amma mənim verilişdi. Mənim televiziyada veriş vermirlər amma pis aparırlar onlara veriliş verirlər. Bizə deyən sən yaxşı nə etdin? YouTube. Okay, YouTube-a vizelə. Yaxşı olduğunu orada göstər də. Arxasında adam da dayanmayıb. Hı. Dünən ə, bir YouTube-la bağlı sənətli filmə baxırdım. Al sırf alqoritmlərlə bağlı. Hı -hı. O qədər içiriblər ki, işin üçün. E, niyə deyir ki, videolarda deməlisiniz ki, abunə olun. Bu arada kanala abunə olun. <laughs> mm -hmm. <laughs> Niyə demək lazımdı? Çünki e, alqoritm YouTube şirkəti başladığı alqoritmi bir komanda yazıb mm -hmm. e, 20 il əvvəl. Sonra gəlib başqa komanda, sonra başqa komanda, kodlar, kodlar, kodlar mm -hmm. alqoritm. İndi minlərlə adam Hindistandadır kod yazır. Avropa ofisləri o alqoritmə kod yazırlar. Ev əşyaları ilə bağlı kod yığılır, mm -hmm. yığılır, yığılır. Alqoritm elə bir hala gəlib ki, onu həqiqətən də kontrol etmək olmaz. Bu arada bu dokumentari səsləndirən də türk dilində barış özcan idi. Hıh. -hı. Deyir ki, bu alqoritmdir linki yerləşdirəcək. Yerləşdirəcək. Bu alqoritmin kontrolu yoxdur. Biz insanın yaratmadığı, özü düşünən, özü qərar verən kimi onu indiyə çəkəcəm. Bir alqoritmlə üz-üzəyik. Hıh. O deyir ki, önə getməlisən yoxsa yox. Hələ də nə çəkməyindən asılı olmurlar. Nə çəkməyindən asılı olmurlar. Hələlik bildiyimiz 2-3 dənə şey var. Ona görə bəzi videolar təki 20 min, 30 min baxış yığa bilər. Bəli. Bəzi videoların 2-3 min yığa bilər. Bəli. Danışdığı mövzu, axı burada da nə toxumuşum. Axı hər şey düzələmişəm. Nə edir? Rassist şeylər danışanda, ingilis dilində, fransız dilində, alman dilində aparıcı dillərdə, söhbəti tutur, geri çəkir. Bildiklərimiz hmm. bunlardır. E, sexual əsəltə olanda geri çəkir. Hə. Na, el GTPPTTT C+ indi bunları bütün əlifba olanla bağlı nəsə deyəndə geri çəkir. Demə bu geri çəkə bilər. Və subscribe olun deyəndə bir videona baxanda subscribe çox olunursa önə çəkir. Bə. Yəni bilinən budur, bilmirik başqa. Okay, burada bir adam obrazı, o adam rolu yoxdur. Əgə çək qoy da telefonu çək, qoy. Biz kafedə başlamışıq. Biz kafedə başlamışıq telefonla çəkirdik. Bunun üçün ço dəstəklədiklərimizin çoxu da ə, düzdür. Şəxsi xərclər də var, amma patronlar, Hı, bəli, patronlara təşəkkür edirəm çünki onların iyanələri sayəsində kanal inkişaf eləyir. Məsələn bunu almışıq təzə. Bağ təzə, hə, məbən. <laughs> yeri gəlmişikə patronlarımızla xərclərimizi bölüşəcəyik, bəli. Nələri almışıq onların puluna? Şəffaflıq olsun deyə ki, çox sağ olun ki, bizə belə bir imkan yaratmısınız. Buna görə ə, yaxşı aparacağıyam amma verilişim yoxdur YouTube-da kanal aç. Yox bilirsiz, televizya başdır nağıldan. Hə, otur kanal. Danışmağa sözün yoxdur. Nə ilə mə istəyirsən ki? Yeri bir də YouTube-a. Sərgilə <laughs> nə ilə mə istəyirsən ki? Tutaq ki, sən X aparıcıdan fərqli nə edəcəksən ki? Bizim böyük şairlərimizlə müsahibələri YouTube-da elə də. Göy onu televiziyada görsünlər. Və nağıl danışmada. Eləmi istəsən, barış öcən televiziyası yoxdur. Türkiyədə bəlkə də ən güclü tweet. Vessel podkastı da güclüdür. A, YouTube-u da güclüdür. Barış Öçsanın televiziyası yoxdur. Söhbətə artıq televiziyada getmir. Ə e, demirəm, götürün açın mikrofonu başlayın siz də de nəəsə deməyə. Ki məndə də bu fikrim varsa de. Amma ehm sadəcə onlar etdilər, bizdə də alınacaq tipili yanaşma etsəniz bilin ki artıq siz 5 sıfır arxada, 1 sıfır yox ha, 5 sıfır arxadasınız və bu kombake eləmək mümkün deyil. Çünki a işin alqoritmi bucür qurulmayıb. İşin alqoritminin qurulmasının əsas səbəbi var. Sevgi, istək və fikir. Əgər sənin bu salfetlə bağlı fikrin yoxdursa, sən sadəcə ordan-burdan götürdüklərini yazıb oxuyacaqsansan və ya danışacaqsansan, bunu tamaşaçı dinləyəcək, hiss edəcək ki, bu onun deyil yəni özünüzə uyğun olan bir şey. Yəni konfort zonanı dediyimiz ə, pis vərdişlər zonasının ə, tərk etmək üçün birinci özünüzü tanımalısınız ki, siz nə istəyirsiniz. Ondan sonra növbəti mərhələyə keçirik. Növbəti mərhələyə keçirik. Dostlar, United Coffee Beans, bəli, kofe tərəfdaşımızdan növbəti münasibəti izlədiniz və dinlədiniz. Her birinize teşekkür ederim. Çok Patronlara hususi teşekkür. Çünkü onların sayesinde bizim kanalımız günü günden büyüyor. Verişlerin sayı artır. Ha. Gelir ee, <laughs> gelir. <gülüyor> Görüşürüz. Sağ olun. Kismet olsa.